Gezen artık sandığı yayma koşulduğu. Dostlar, nihayet ki biz sandığı yayma koşulabildik. Facebook bizi bırakmadı da yani artık ki biz koşulabildik. Ve biz genelde indi. Ben burada da aksım sevmem ki komentlerde de buradan okuyabileyim. Dostlar, hoş gördük her birinizi. Ben Azad Kahramanlı. Üçü tanrı geldi ama bir hatırlığı ben edilen. Ve bizim indiki videoda həsr olunmuş növbəti canlı yayımız həyata keçirilir. Və bu günləri bizim çox maraqlı bir mövzumuz var. Mövzu B2B satışlardır. Kimlər ki B2B sektorunda fəaliyyət göstərir, kimlər ki şirkətlərlə danışıqlar aparır, öz məhsullarını şirkətlərə satmaq məcburiyyətində qədim etməlidirlər. Əsas bugünkü fokusumuz olaraqdır. Və bu günləri biz B2B satışlar haqqında, indiki dövrdə B2B satışlarla bağlı nə etmək lazımdır, karantin dövrü bitəndən sonra ki müddətdə B2B satışlarla bağlı nə etmək lazımdır. Bu günləri bu barədə söhbət edəcəyik və elə bu məqsədlə də canlı yayımıza B2B sayəsində böyük bir satış təcrübəsinə malik olan mütəxəssisləri həm birbaşa olaraq satış prosesində böyük təcrübəsi olan, eyni zamanda B2B satışların idarə olunması sayəsində böyük təcrübəsi olan insanları canlı yayımızə dəvət eləmişik. Onlardan biri Vüsal Əlisoy, hal-hazırda Kontakt.com mağazalar şəbəkəsinin media bölməsinin rəhbəridir və Vüsal mənim buna qədər də uzun müddət B2B satışlarla, korporativ satışlarla məşğul olub, başqa fərqli şirkətlərdə korporativ satışlara rəhbərlik edib. Vüsal müəllim eyni zamanda Satqrup şirkətinin korporativ satış kurslarının təlimçisidir və son 3 ildə yüzlərlə bu sektorda çalışan insana təlimlər həyata keçirilmişdir. Demək olar ki, hər bir B2B sahəsində elə bir sahə yoxdur ki, Vüsal müəllim ilə kontakti olmasın. Digər qonağımız isə Cəlalə xanım, Cəlalə Mustafayeva, hal-hazırda 166 logistika şirkətinin korporativ müştərilərlə iş və direktorlarla iş şöbəsinin menedzeridir. Eyni zamanda Cəlalə xanım Satqrup şirkətinin praktiki satış təlimçisidir. Hər iki bizim iki qonağımız bizim forumlarda çıxışlar ediblər, hər biri müəyyən mövzularda araşdırıb onun özəl təqdimatını ediblər və daim, belə deyək də, fəaliyyətdə olan insanlardır. Ona görə də bu günləri çox praktik, faydalı söhbətimiz olacaq. Salamlayıram hər birinizi, hörmətli qonaqlar. Salam, salam. Axşamınız xeyir, Azad müəllim. Mən də sizi və Cəlalə xanımı salamlayıram. Təşəkkür edirəm. Çox sağ olun. Mən də hər birinizi salamlayıram. Xoş gördük. Sizləri görmək çox xoşdur. Bir qədər gec qoşulası oldu Facebooka. Facebook nəsə yubadırdı bizi, amma nəhayət ki qoşulası oldu və elə dərhal keçəyin suallara və mən suallara keçməmişdən qabaq bir yaxşı xəbər də istəyirəm ki, izləyicilərimizlə paylaşıq. Bəlkə də artıq eşitsiniz və bilirsiniz ki, ayın 27-sindən, yəni qənaətlərin birinci günündən artıq müəyyən fəaliyyət sahələrində iş bərpa olunur. Müəyyən satış sahələrində də fəaliyyət bərpa olunur. Burada B2C də var, B2B də var. Hər halda B2C açılırsa B2B üçün də imkanlar yaranır. Yoldaşlardan kimlər eşitməyimsə mən sadalayım. Deməli, aprel ayının 27-sindən aşağıda qeyd edilən iş və xidmət sahələrində fəaliyyət bərpa olur. Bu, bir neçə saat öncə elan olunmuş xəbərdir, məlumatdır. Bir, fərdi tədris və repetitor xidmətləri qrup halında olmamaq şərtilə, kitab satışı, qəzet satışı, dəftərxana mallarının satışı, çap və sürət çıxarma fəaliyyətləri, poliqrafiya şirkətləri, foto ateliye, foto studiyalar, fərdi mənzillərdə təmizlik xidmətləri, Cəlalə xanım yayınlar çox sevildi. Dərzi xidmətləri, kosmetika və ətriyyat satışı, geyim satışı, ayaqqabı və dəri məmulatlarının satışı, qızıl, digər bəzək əşyalarının satışı və lombard fəaliyyəti,
mobil cihazların, ehtiyat hissələrinin və aksesuarların satışı və təmiri, kompüter avadanlıqlarının satışı və təmiri, elektronika və məişət texnikasının satışı, mebel satışı, bu xəbərlərə də yəqin ki, Sual müəllim çox sevinir, avtomobil satışı, kimyəvi məhsulların satışı, gül və bitki məhsullarının satışı, kənd təsərrüfatı texnikaların, ehtiyat hissələrinin və avadanlıqlarının satışı, gübrə və agrokimyəvi məhsulların satışı artıq növbəti həftənin birinci günündən start verəcək. Hamıya uğurlar arzu edirəm. Çox sağ olun. İnanıram ki, bu mərhələni də sağlam və həm fiziki cəhətdən sağlam, həm də biznes tərəfdən sağlam şəkildə çıxacağıq. Və keçək suallarımıza və ilk olaraq mən ənənəvi sualımızı vermək istəyirəm hər iki qonağımıza. Zəhmət olmasa, bazardakı hazırki durumu bir dəyərləndirərdiniz, dəyərləndirmə verərdiniz, zəhmət olmasa. Buyurun. Cəlal xanım, buyurun başlayın. Əgər istəyirsiniz başlamaq. Olsun, əla. Hal-hazırdakı durum əslində karantin başladı hardasa mart ayına, yəni bu müddətlərdə. Martda əslində satışlarımızda o qədər çox da hiss olunmadı, amma aprel ayında bu durğunluq kifayət qədər hiss olundu və may ayında da yəqin ki, bu durğunluq davam edəcək. Nisbətən alıcılıq qabiliyyətində bu hiss olundu. Bu təsir hiss olundu və mənim öz bölməmdən daha çox danışardım ki, bu ödənişlərin alınması çox çətinləşdi. Çünki hər kəs çalışır ki, belə deyim də, pullarında, yəni ödənişlərində belə qənaət eləsinlər. Durğunluq kifayət qədər sektorlarda hiss olundu, yəni bizim bölmədə bu hiss olundu. Deməli, çox maraqlı bir təcrübədən keçirik bizim nəsil, bizim və eləcə də bu dövrü keçən nəsillər. Həqiqətən çox maraqlıdır. Yəni, bəşər tarixi indiyən kimi belə bir periyoddan keçməyib. Düzdür, əvvəllər pandemiyalar olub, yəni tarixdən bilirik də belə böyük pandemiyalar. Hətta çox böyük insan tələfatı ilə yəni, yekunlaşan pandemiyalar olub. Amma bu şəkildə bütün ölkələrin qapanması, bizneslərin qapanması, insanların evə tıxanması, yəni belə bir təcrübə yəqin ki, sonuncu dəfə İkinci Dünya Müharibəsi dövründə bəzi ölkələrdə olub, yəni bütün dünyada olmayıb da. Yəni ilk dəfədir ki, belə bir şeydən keçirik. Çox maraqlı təcrübədir. Yəqin ki, gələcəkdə bununla bağlı çoxlu kezlər ortalığa çıxacaq, yəni universitetlərdə bəlkə hansısa dərslərə salacaqlar bunu, bununla bağlı hansısa yeni kezləri müzakirə edəcəklər, yeni ixtiralar olacaq, yəni gələcəyin işidir, çox maraqlı təcrübə dünya üçün. Ölkəmizdə bu bizə iki tərəfli, mən deyərdim, təsiri oldu. Yəni, digər tərəfdən, bir tərəfdən əgər bütün biznes bağlandısa, insanların satışı məhdudlaşdısa, digər tərəfdən, bildiyimiz kimi bizim ölkə çox yüklü bir şəkildə neftdən asılıdır. Digər tərəfdən neftin qiymətinin o da yəni indiyə qədər görünməmiş bir şəkildə oynaması və bizə bu iki tərəfdən dəyən zərbə biraz ilk növbədə psixoloji sarsıntı yaratdı. Amma düşünürük ki, yəni siz özü də bayaqlar qeyd elədiniz. Birinci gündən, ayın 27-sindən bəzi mərhələli şəkildə açılım baş verəcək. Düşünürük ki, bu situasiyadan nəinki ölkəmiz, dünyada çox pozitiv çıxacaq və bazarlar daha da böyüməyə başlayacaq. Yəni, sadəcə buna ümid edirik, inanırıq. Mən ümumiyyətlə, belə deyim də, bu proses başlayanda məlumatımız var ki, əvvəlcə Çində olmuşdu. Yəni bu lockdown deyirlər də bütün ölkənin bağlanması, şəhərlərin bağlanması. Mənim orada bir dostum yaşayır, içində tələbədir. Onunla əlaqə saxlayırdım və bildirdim ki, bəs necədir də proses, nə baş verir? Deyir ki, bəs bütün şəhərləri bağlayıblar. Bütün universitetlər bağlanıb, şəhərlər arası qapanma baş verir. İnsanları evlərindən kənara çıxmağa qoymurlar və çox ciddi qeyri-müəyyənlik var. Onunla əlaqə saxlayırdım. Həmin o proses bizdə başlayanda, yəqin içi mən daxil, yəni boynumu alıram, çox ciddi psixoloji sarsıntı keçirdi. Yəni bütün millət olaraq bəlkə də hamı
ki, nə olacaq, bu nə prosesdir, yəni ilk dəfə idi qarşılaşırdı. Və həmin vaxtı o adamla danışırdım ki, bəs bizdə vəziyyət budur da, yəni hamı gərginlik içərisindədir. Orada necə olmuşdu? Dedi, narahat olma, bizdə bu proses baş verəndə bizdə də əvvəl belə idi, amma sonradan yavaş-yavaş öyrənməyə başladı. Yəni bizdə də yavaş-yavaş insan hər şeyi öyrənir də, deyirlər 20 gün bəs edir ki, insan bir şeyə alışsın. Belə, mən uzun danışmaq hələ ki istəmirəm, gələcək suallarda danışacağım geniş şəkildə. Fikirləşirəm ki, düzdür, çətin bir perioda düşdü, böhrana düşmüşük, amma bu böhrandan çıxış planı yəqin ki, bütün şirkətlər hazırlayırlar, nə formada çıxacaqlar. Onu yəqin ki, biz gələcək dövrlərdə görəcəyik. Təşəkkürlər. Bəs B2B şirkətlərin indi durumu necədir? Yəni ayrıca bir B2B şirkətlərini də zəhmət olmasa dəyərləndirək. Şirkətlərin özündə nə dəyişikliklər var, nə problemlər görürsüz? Belə bu ümumi şəkildə zəhmət olmasa qiymətləndirərsiniz. Belə deyim də, bazarda hansı biznes sahələri daha çox gəlir əldə edir? Yəni elə biznes sahəsi var ki, indi mən deyirəm bayaqlar dedim, satışlarda azalmalar baş verdi, amma bunun bütün biznes sahələrinə aid eləmək düzgün deyil. Təbii ki, məsəl üçün, qida sektorunda şirkətlər bəlkə də indiyə qədər görmədiyi satış gördülər. Yəni, iki dəfəyə yaxın satış icra edən şirkətlər var, yəni qida sektoru. İnsanlar, hətta mən keçən dəfə bundan bağlı status yazmışdım. İnsanlar artıq böyük marketləri çeviriblər bulvara, yəni orada görüş dəyənirlər, gedirlər. Nəsə bir şey də olsa alırlar, çıxırlar. Yəni, belə deyim də, insanlar elə bil ki, ehtiyacı oldu, olmadı, hamı axışdı nəsə alır. Yəni, bugün də belə insan bəzən, belə deyim, alış-veriş eləmək, ticarətlə, yəni nəsə bir alış, yüngül şeylər almaq insanı psixoloji cəhətdən rahatladır da, xüsusilə xanımları. Yəni, boş oturanda nə eləmək lazımdır, gedib alış-veriş eləmək lazımdır, haradan eləmək lazımdır marketlərdən. Və onların satışı inanılmaz dərəcədə artıb. Yəni, bir o sahədir, bir də bu qida, üzr istəyirəm, bu aptek dərman sahəsidir ki, bəs onların satışları qalxıb. Eləcə də, bunlar, bəli, B2C sektorda işləsələr də, onlara məhsulları ki, verən tədarüçü firmalar var, onların satışı B2B satışdır da, onlar bunlara satırlar. Yəni, həmin o zəncirin tərkibi olan bizneslərdə satışlar azalmadı, əksinə artdı. Onlar işlədilər, çalışdılar bu və digər şəkildə, amma yerdə qalan digər şirkətlərdə, bəli, durğunluq olduğu indi də var. Mən ümumiyyətlə bu dövrü bu şirkətlər üçün 3 dövr 3 hissəyə ayırmışam özümdə. Birinci mərhələ şok mərhələsidir mənim fikrimə görə. Yəni hamı inandırım sizi o şok mərhələsi ilə bir mərhələdir ki, nəsə düşünmək istəsən düşünə də bilmirsən. Yəni bu həmin periodda insan psixoloji olaraq sarsıntı keçirir, təlaş içərisindədir. Eləcə də şirkətlər və həmin periodda istənilən qərarı verə bilirlər. Bu qərar səhv də ola bilir, düz də ola bilir. Yəni, istənilən qərarı verirlər ki, bəs biz nə edəcəyik? Amma halbuki bu hələ indi baş verib, sənə hələ ki, heç bir ziyan dəyməyib belə böyük ölçüdə. Amma insan düşür şoka, bu periodu keçirdir. İkinci mərhələ, mən özümdə fikirləşirəm ki, ikinci mərhələ artıq realizm dövrüdür. Yəni, realist bir dövrdür. Artıq bütün şirkətlər bu dövrə başladı qəbul eləmək ki, bəli, belə bir proses var. Belə bir dövr var, biz bu dövrdən keçirik, bu dövrü artıq psixoloji olaraq biz hamımız qəbul edirik. Üçüncü mərhələ artıq şirkətlər başlayırlar ona uyğunlaşmağa, uyğunlaşma dövrü. Uyğunlaşma dövrü nədir? Biz necə eləyək ki, biznesimiz ölməsin, davam eləsin. Yəni, satışlarımız olsun, xidmətlərimizi sataq, məhsullarımızı sataq, müştərilərlə əlaqə saxlayaq. Necə eləyək? Yəni, əlbəttə ki, birinci növbədə institutlar onlayn. Resurslara, onların resurslardan istifadə edədilər. Mən sizə inandırıram, ola bilər ki, biz bu, deməli, karantindən sonra belə bəzi şirkətlər ümumiyyətlə qayıtmasınlar, mağazalarını bağlasınlar, otursun evdə, onlayn satışla məşğul olacaqlar. Çünki xərci az, o qədər də, yəni xərci az deyəndə o qədər də az xərcli bir şey deyil biz onlayn, amma digər, məsələn, arenda xərci vermirsən, otursan onlayn satış edirsən, bəziləri o qədər xoşlarına gəlsin ki, bu proses, yəni, o qədər çox uyğunlaşsınlar ki, artıq onlayn onsuz davam eləməyə başlasınlar. Yəni, B2B-də bu proses daha ağırlı bir prosesdir. Çünki dediyim kimi, B2B sırf bizneslə əlaqəli bir biznes işləyirsə, yəni, bu sektor fəaliyyət göstərir, işləmirsə, işləmir. Yəni, B2B ağır investisiya, ümumiyyətlə, investisiya tələb edən sahələrə uyğun bir biznes.
biznes sahəsi, satış sahəsi. Yəni əgər ölkədə böhran baş versə, birinci dayanan investisiya xərcləri olur. İnvestisiya xərcləri də dayanırsa, B2B satışda ciddi azalmalar baş verir. Ona görə düşünürəm ki, B2B sektor bundan daha çox belə ciddi əziyyət çəkdi bu periodda. İndi görək yaxşı olmalı. Səlah xan, siz də əslində Vüsal müəllimdən bəli, Vüsal müəllimlə tam razıyam. İndiki bu dövrdə bir qida sektorudur, bir səhiyyə sektorudur. Bir də eyni zamanda bizim sektorudur, nəqliyyat sektorudur ki, yəni bu dövrdə bizdə durğunluq o dərəcədə hiss olunmur. Yəni daim həm səhiyyə daşınma lazımdır, yəni çatdırılma lazımdır həm qida sektoruna. Bizdə sifariş baxımından o dərəcədə durğunluq hiss olunmadı. Düzdür, müştərilərimizin bəziləri sayıca azalsalar da, amma digər tərəfdən müştərilər hal-hazırda, yəni bizim daşınmaya ehtiyacı olan müştərilərin sayı daha da çoxaldı. Yəni biz bir tərəfdən azalsaq da bir tərəfdən balans saxlaya bildik, çünki bu sektorlara çox böyük tələbatlar oldu. İnanıram ki, amma bu böhranda bir oyanışa da bir səbəb oldu. Artıq bir çox bizneslər çalışırlar ki, nəsə bir şey fikirləşsinlər ki, bax, bu periodda müştərinə nə təqdim etmək olar, necə bu böhrandan çıxmaq olar, alıcının alıcılıq qabiliyyətinə daha çox başladılar fikir verməyə, diqqət yetirməyə. Mənə elə gəlir ki, hamımız üçün bir məktəb periodda indi hal-hazırda keçirir, öyrənir bu böhranda necə sağ qalmaq olar, yəni sözün əsl mənasında biznesini idarə edə bilərsən. Elə geri gəlmişən bu barədə də sual verir ki, məsələn, hazırda İndi var fəaliyyəti yaxşı olan şirkətlər, okey, onlar aydın məsələdir, işləyirlər, qaydası hər şey gedir, dövriyələri var, gəlirləri var, hər şey yoxdur. Bəs fəaliyyəti zəifləmiş, satış imkanı olmayan B2B şirkətlər, deyək ki, hələ məhdudiyyətlər aradan qaldırılmayana qədər, bu boş vaxtda sizə nə işlə məşğul olmalıdır, nə faydalı işlə məşğul olmalıdır? Mən fikirləşirəm ki, bir siz buna elə bir ki, bir növ imkan kimi baxmaq lazımdır. Təsadüfü deyil ki, bir kitabdan oxumuşdum. Bu Çin dilində bu böhran iki dənə heroqlifdən ibarətdir. Onun elə bir ki, birinci mənası təhlükədir, ikinci heroqlifin mənası imkan deməkdir, fürsət deməkdir. Yəni, nə fürsətlər? Baxın, bizim bütün şirkətlərdə, eləcə də B2B şirkətlərdə həmişə vaxt çatışmazlığı olur. Filan şeyi sistemi düzəltmək lazımdır, vaxtımız yoxdur, iş satışlarımız çoxdur, başımız qarışıb işlərə. İşçilərimizi təlimə göndərmək lazımdır, vaxtları yoxdur, başları işə qarışıb, yəni vaxt çatdırmırıq. Sonra inventarları qaydasına salmaq lazımdır, vaxtımız yoxdur, ambarı qaydasına salmaq lazımdır, vaxtımız yoxdur. Xərcləri bir nəzərdən keçirmək lazımdır, vaxtımız yoxdur. Gələcək planları hazırlamaq lazımdır, vaxtımız yoxdur. Yəni bu vaxtımız yoxdur bütün il boyu bizim eşitdiyimiz, özümüzünlə qarşılaşdığımız problemlər. Gəlin bu digər tərəfdən baxaq. Yəni bir şey yadda saxlayaq ki, bu problem daimi problem deyil və ola da bilməz. Yəni nə qədər baş verə bilər? Yəni bu problem daimi baş versə dünyanın düzənini dəyişər də. Yəni buna nəinki biz heç dünya da hazır deyil. Yəni bu necə ola bilər ki, bu daimi baş versin? Əlbəttə daimi deyil. Yəni qısa müddətli bir şeydir və bitəcək. Təzədən qaydacaq əvvəlki kimi. Amma bu periyoddan, o şokdan ayrılandan sonra nə etmək lazımdır? Həmin o dediyim vaxtımız şey yox idi eləməyə. Onlarda bu saydığım şeylər nədir? Məsəl üçün B2B sahəsində ən vacib resurs nədir? İnsan resursudur. Satış adamlarının təlimidir, onların kvalifikasiyasının artırılmasıdır. Onların daha da deməli texniki bilikləridir, onların gücləndirilməsidir. Yəni buna vaxt sərf eləmək olar, buna elə bir resursları buna yönəltmək olar. Həmin adamların daha da inkişaf elətdirilməsi, daha da bilikləndirilməsi. Yəni bu pandemiyadan sonrakı dövrdə ki proseslərdə daha da aktiv iştirak eləmələri üçün bazardakı müştərilərlə satış üçün görüşmələrini daha da inkişaf etdirməsi üçün təlim keçmək olar, hansısa formada da onlara inkişaf etdirmək olar. Bu bir. İkinci növbədə B2B-də indi biz bu dövrdə də gördük ki, ən vacib resurslardan biri ümumiyyətlə şirkətlərdə IT sisteminin normal qaydada işləməsidir. Sonra biznes prosesləri idarə etmək üçün hər bir şirkətin bir sistemi olur və ERP sistemi olur. Həmin o sistem düz əməlli olmur. Yəni indiyə qədər mükəmməl işləyən bir
sistem görməmişəm hansısa bir şirkətdə. Məsələn, onun üzərində işləmək olar, onları təkmilləşdirmək olar ki, pandemiyadan sonrakı dövrdə bazara hazır olsunlar. Yəni, o qədər tökülüb qalan işləri var ki, şirkətlər bununla məşğul ola bilərlər. Bu da elə bir ki, heç də qeyri-satış sahəsi deyil, satışı dəstəkləyən sahədir. Yəni, hansı ki, sənə əvvəllər satışı artırmaq üçün maneəçilik törədirdisə, İndi onlarla məşğul, onları daha da yaxşılaşdırır. Fürsətlər. Amma o satışlarda nə kimi sonra müsbətlərə gətirib çıxardınız? Amma bu optimizasiya işləri. Misal üçün ən çox mənim B2B sahəsində üzləşdiyim problemlər nə olub? Satış menecerləri belə deyim də, ən sadə olaraq IT resurslarından düzəməli istifadə edə bilmirlər. Elektron formada olan resurslardan düzəməli. Adicə məsəl üçün e-mail yazmaq nədir ki, ondan çox adam qaçır, istifadə eləmək istəmir. Sonra satış deməli görüşlərinin izlənməsidir, satış görüşlərinin qeyd olunmasıdır, müştəriyə onlayn şəkildə müştərilə kontaktların qurulmasıdır. Burada çoxlu boşluqlar var, onun üzərində satış menecerlərini inkişaf etdirmək olar. İkinci tərəfdən, həmin o dediyim, bayaq sizə dediyim, hansısa IT deməli, boşluqlarınız ki var, ERP tərəfdən deyirəm, o digər tərəfdən deyirəm. ERP boşluqlarınız varsa, yəni biznes proseslər elektron şəkildə idarə olunmursa, sizin şirkətinizdə normal şəkildə biznes sənədlərinin axını, proseslərin axını yoxdursa, onu düzəltmək olar. Hansı ki, bu da çox ciddi problemdir. Onun üzərində işləmək olar. O, normalda bir 6-7 ay şirkətin böyüklüyündən, bağcağından asılı olaraq, 6-7 ay bəzən bir il yarım çəkən prosesdir. Yəni, ondan istifadə edəm, vaxtdan istifadə edib onu düzəltmək olar, təkmilləşdirmək olar. Sonra böyük problemlərdən biri ambar qalıqlarla bağlı hər zaman yəni, məhsul satan şirkətlərdə problemlər olur. O ambar qalıqların üzərində, ambarlarda sistemləşdirilmənin təkmilləşdirilməsi üzərində işləmək olar. Yəni, iş çoxdur əslində şirkətin daxilində. Bununla bağlı fürsətdən istifadə edib işlər görmək olar. Ya da ki, deməli, bəzi Avropa ölkələrində, xüsusilə Cənubi Avropa ölkələrində, İtaliya kimi, İspaniya kimi ölkələrdə belə bir şey var, avqust ayında hamısı tətilə çıxırlar. Yəni, bütün şirkətin işçiləri çox maraqlı halda əslində. Yəni, mən həmişə olaraq qibdə eləyirəm, belə, mən çatmış özün açığı. Yəni, təsəvvür edirsiniz ki, Portuqaliyada bizim bir dənə tədarüçü firma var idi. Sifariş göndərdim ki, bəs mənə bir tır şey lazımdır, mebel lazımdır. Deyir ki, biz işləmirik, məzuniyyətdəyik. Yəni, təsəvvür edirsiniz, hər bir şeyi bağlayırlar, sıfır. Qapını bağla, gedirlər, oturlar məzuniyyətə. Sonra bir aydan sonra gəlirlər, bütün hamı işə başlayır. Ola bilər, bu da bir seçimdir. Yəni, bütün işçiləri buraxırsan məzuniyyətdə, gedirsən, oturursan, dincəlirsən. Sonra bir aydan sonra gəlirsən, başlayırsan təzən həyata. Yəni, bu da bir seçimdir da, indi sadəcə variant. Bunu eləyənlər varmı bu şəkildə? Bəlkə də var. Bəlkə də var. Sizin fikriniz necədir? Siz də rastlaşmısınız elə adamlarla, elə sahibkarlarla ki, yəni bunu eləyiblər də, yəni işi dağıtırlar. Elə də sahibkarlarla rastlaşmamışam, amma çox da rastlaşmaq istəyərdim ki, görüm onlar necə bu biznesini sıfıra bağlayıb, çıxıb gedib, istirahat edib, sonunda qayıdıb, bir də yenidən başlayırlar. Çox maraqlı olardı onların biznesi haqqında. Bizim xidmət sektoru, ümumiyyətlə xidmət sektorunda da elə biz də bu durğunluq dövründə özümüzü analizə həsr edəmişik. Yəni, əvvəllər itirdiyimiz hər hansı bir müştərilərimiz var idisə, yəni zamanımız artıq var, müəyyən bir əməkdaşlarımız var ki, onların işlərində artıq daha sıx işləmirlər, yəni daha boş vaxtları var. Onlara analizləri imkan yaratmışıq ki, ümumi şirkətdə əvvəllər bizlə sıx işləyən müştərilərimiz var idi ki, indi bizdən aralanıblar, onların analiz etmək imkanları olsun, yeni layihələrdir, gələcəkdə hansı planları yerinə yetirə bilərik, nə işlər görə bilər, hansı proyektlərimiz ola bilər, yeni layihələr nəyi çıxarda bilər. Ümumi həm bazarda çıxartdığımız məhsulu analiz etmək imkanımız olur və eyni zamanda da əvvəllər nədə boşluqlarımız var idi, onları analiz etməyə kifayət qədər imkanlar verdi. Yəni, bu doğrunluq dövrü. İndi də hal-hazırda onun üzərində işləyirik. Yaxşı, bu durğunluq dövründə indi müştəriləri itirməmək üçün, baxı, bir fasilə var, deyək ki, müəyyən fasilə müddətində şirkət öz müştəriləri ilə bir iş aparmır və həm də elə bir dövrdür ki, bu dövrdə müştəri itirilmə ehtimalı da var da. Bir B2B şirkətdir, B2B satışına məşğul olan, korporativ satışına məşğul olan bir şirkət, sahibkar və ya elə satış mütəxəssisi özü nə etməlidir ki, bax, bu periodda müştərilərini itirməsin?
Mən düşünürəm ki, kommunikasiya eləmək lazımdır. Yəni, belə deyim, deməli, bu dövrdə elə bir dövrdür ki, insanlar, şirkətlər biraz psixoloji olaraq ağır durum keçirdirlər. Yəni, o qədər də xoş olmayan bir periyoddur. Yəni, bu periyodda satış, B2B satışla məşğul olan şirkətlərə yəni, satış təzyiqini azaltsalar daha yaxşı olar. Yəni, tam təzyiqlə ki, əvvəlki qaydadan da daha da çox. Çünki satış yoxdur, dayanıb. Bizim də özümüzün də psixoloji durumumuz dəyişir ki, bəs neyəcəyi satışı artırmaq lazımdır. Daha da təzyiqi gücləndirmiş oluruq. Amma məncə bu dövrdə biz o təzyiqi elə bir ki, azaltsaq, satış təzyiqini azaltsaq. Amma müştərinin elə bir ki, biz həmişə nə deyirik satış adamlarına? Çalışın ki, müştərinin məsləhətçisi olun. Yəni, müştəriyə məhsul tipik satıcı olmayın da. Yəni, məhsul və xidmət satmaq yox, müştərinin problemini həll eləməyə çalışmaq lazımdır. Yəni, müştərinin nə problemi varsa, o problemi həll eləmək üçün sən sanki o problemini həll eləməyə çalışırsan. Yəni, fərqi yoxdur sən öz məhsulunu və xidmətini satırsan, amma sadəcə müştəriyə məsləhət versən ki, nə alsa, neynəsə, onun problemi həll olunur. Yəni, bu dövrdə də müştəri ilə sadəcə kommunikasiyanı artırmaq lazımdır, inkişaf etdirmək lazımdır, müştəri ilə danışmaq lazımdır. Bəlkə də müştəriyə təklif eləmək olar ki, öz problemini danışsın, hansısa bir formada ona yardımcı olmaq olarmı, neynəmək olar ki, onun bu periyoddan birlikdə yaxşı bir formada çıxalıq. Yəni, mən birinci fikrim odur ki, satış təzyiqini tamamilə azaltmaq lazımdır, çox az eləmək lazımdır. Bu təzyiqi eləsək daha da elə bir ki onun elə bir ki yarasına basmış olacaq da. Bu dövrdə fürsətdən istifadə edib müştərinin yanında olmaq, elə deyim, dərdinə şərik olmaq, məsləhətləşmək, kommunikasiyanı gücləndirmək ki pis günün ömrü az olar. Yaxşı gün başlayanda o sənin onun yadında qalasan və yaxşı gündə yenə də sənə nə şəkildə kommunikasiya? Yəni zəng vurub sadəcə hal-əhval soruşmaq. Bəli, bəli. Mən fikirləşirəm ki səmimi olmaqdan gözəl bir şey yoxdur. Yəni, biz həmişə, belə deyim, satış adamlarına çox vaxt inanmırlar, deyirlər ki, bəs bu satmaq üçün səmimiyyət göstərir. Yəni, bunun tam əsr vaxtıdır ki, satmamaq üçün, bəli, səmimiyyət. Sadəcə zəng vurub hal-əhval soruşmaq, necədir vəziyyət. Yəni, ən azından ona görə ki, bizim özümüzün də məlumatımız olar ki, hansı sektorda vəziyyət necədir, yəni bu şeydən problemdən çıxmaq üçün hansı şirkətlər, hansı addım atır, nə planları var. Biz nə edə bilərik ki, ona hansısa bir formada dəstək göstərək. Yəni, bu baxımdan kommunikasiya qurmaqda, bu çox tövsiyə olunan bir haldır. Kommunikasiya qurmaq lazımdır, kəsmək olmaz kommunikasiyanı. Təsəvvür edin, onsuz da hər kəs oturub evdə kommunikasiya qura bilmir. Təsəvvür edin, siz zəng vursuz kommunikasiya qurursuz, dərdi açılır, yəni sevinir ki, mənə kimsə yada salır. Yəni, nə olmasın, zəng vurmaq lazımdır, danışmaq lazımdır. Ehtiyac yoxdur ki, yəni, e-mail ilə yazasan nə isə, WhatsApp ilə götürüb nəsə göndərmək olar, salam yazmaq olar, bir hal əhval yazışmaq olar. Yəni, bu dəqiqə elə bir dövrdür ki, biz həmişə deyirik ki, bəs müştərilərlə kontakt edəndə biraz rəsmi, yəni WhatsApp ilə yox, e-mail ilə. İndi onu yaddan çıxartmaq lazımdır. Oturub indi e-mail ilə kiməsə yazasan ki, o e-mail açsın, baxsın. WhatsApp ilə yazmaq. Bəli, karantin necə keçirir? Yəni, Zoom proqramı. Bəzən də satış mütəxəssisləri narazılıq edir ki, indiki dövrdə kimə zəng vurursan giləylənir. Kimə nə qədər giləyişmək olar. Hə. Yəni, yenə dediyim ki, yəni biraz psixoloq rolunu oynamaq. Bəli, bəli, tamamilə. Yəni, orada əgər biz zəng vurub satışdan danışsa, satmaq üçün zəng vursaq, o biraz elə bir ki, əks effekt doğura bilər. Amma satış təzyiqi, elə bir ki, biz gələcək üçün, yəni bayaq dediyim kimi, yəni bir şey yaddan çıxartmaq olmaz ki, bu period, daimi period ola bilməz. Qısa müddətli period. Yəni, biz bu periyoddan istifadə eləyib, gələcək satışlar üçün zəmin yarada bilərik. Təsəvvür edin, bugün danışırıq müştəri ilə, onun hal-əhvalını özümüzü yaxın ona göstəririk, məsləhət veririk, məsləhət alırıq, fikir paylaşırıq. Həmin o insan, bizə yaxın olan insan, pandemiyadan sonraki dövrdə axtardığı adam sən olacaqsın. Yəni, bu şəkildə yanaşsaq, məncə daha uğurlu addım atmış olur. Əlavəm var. Əslində deyilənən hər biri ilə də razıyam. İnsanlar indi hal-hazırda kommunikasiya, söhbətə
belə deyim də, səmimiyyətdə çox böyük ehtiyacları var. Amma bir şey də mən əlavə etmək istəyərdim ki, bu elə bir situasiya düzdür. Vüsal mənim dedi ki, satışa çox böyük belə təzyiq satışa təzyiq göstərmək lazım deyil. Yəni, arada bir səmimiyyətə daha çox önəm vermək lazımdır o boşluqda. Amma bu şərait həm də imkan yaradır yeni bir məhsulu bazara çıxartmağa. Yəni, əslində indi bu böhranda hansı nəyə ehtiyac varsa, artıq şirkətin rəhbərliyi olsun, əməkdaşlar olsun, sektoruna uyğun olaraq bu böhrana uyğun yeni bir məhsul bazara çıxarda bilərlər. O boşluqdan hal-hazırda məsəl üçün tutaq ki, əvvəllər bu xidmətə heç ehtiyac duyulmurdusa, indi bu xidməti tam belə deyim də ərsəyə çıxartmağın zamanıdır. Mənə elə gəlir ki, bu cəhətlərlə də həm yeni müştəri də cəlb eləmək olar, əlindəki olan müştəriləri də saxlaya bilərsən. Yəni, təzyiq etmədən, amma bu boşluqdan çox səmərəli istifadə etməklə yeni məhsullar çıxartmaq olar. Bəli. Təşəkkürlər. Mən izləyicilərin də suallarını səsləndirəyim, geri gəlmişəm, arada səsləndirəcəm. Mən izləyicilərdən də xahişim ki, suallarınızı verin və mən səsləndirim. Səbinə Əsgərova sual verir. Salam, qonaqlara sualım var. Karantin müddətində əməkdaşı olduğunuz şirkətlər işçilərinin maddi və mənəvi motivasiyalarını necə saxlayırlar? Satışların düşüş yaşadığı dövrdə işçilərin vəziyyətinin də düşməsi, yəni maddi vəziyyətlərinin zəifləməsi karantindən sonra şirkətin vəziyyətinə necə təsir edir? Belə bir sual. Yəni, bu dövrdə satış mütəxəssisləri ilə neynəmək olar? Onların maddi və mənəvi motivasiyalarını necə saxlamaq olar? İndi burada konkret sizin şirkətlə bağlı soruşurlar. Buna cavab verə bilərsiniz, verməyə də bilərsiniz, amma təbii ki... Mən cavab vermək istəyirəm. Deməli, belə deyim də, o əvvəlki mərhələdə sözün açığı bizim şirkətdə bildiyiniz kimi mebeldən yanaşı həm də elektronika və məişət avadanlıqlarının da satışı mümkün var, yəni həm də tekstil. Deməli, bu dövrdə o birinci mərhələdə şirkət, yəni hamı, yəni hər kəs bazarda bu dediyim ki, şok mərhələsində bir müddət şok yaşayırsan, bilmirsən neynəyəsən. Yəni həmin dövrdə artıq başlayırsan düşünməyə ki, hansı addımları atım. Bizim şirkətin elə bir şey veb-saytı var, kontakt.az. Bu veb-saytda əvvəllərdə işlər, satışlarımız olub. Yəni oradan müştərilər daxil olublar zaman-zaman. Sifarişlər veriblər. Yəni, bu proses işləyib. Belə bir onlayn satış əvvəllər olub bizdə. Amma bu periodda nə baş verdi? Bu periodda əvvəlcə həm o şoku, həm şirkətlər yaşayır, həm də müştəri də yaşayır şoku. Başlayır pulunu saving eləməyə, saxlamağa, heç gələcək üçün fikirləşir ki, birdən mən nəyə yiyəcəm, pulu haradan tapacam. Heç kəs pul xərcləmir. Satış düşür sıfıra, amma müəyyən müddətdən sonra İnsanlar artıq başlayırlar ki, hə, nə olsun, indi mən almalıyam. Məsələn, bağ evinə köçənlər var, çoxsu keçdi bağ evinə. Evdə oturan, deməli, bir dənə maraqlı bir dənə şey var, sizə bir dənə şey deyim. Kişilərə aiddir bu. Bir dəfə maraqlı bir şey yazmışdılar, çox güldüm ona deyir. Kişi deyir ki, nə qədər demək olar ki, evə filan şeyi düzətmək lazımdır. Onu bir dəfə dedim, bəs hər 6 aydan bir xatırlatmağa nə gərək var. Yəni, kişilərdə belə bir şey var. Evdə tapılmırıq. Nəsə, hansısa bir çatışmazlıq olanda deyir ki, qalsın, sonra düzəldirəm, sonra alaram. İndi birdən-birə cəmatın hamı gəlib evdə oturub. Yəni, başqa yerə getmirsən. Görsən ki, sən demə, sənin televizorun altlığı yox uymur. Sən demə, sənin kondisionerin xarab imiş, işləməmiş, təhsil almaq lazım. Sən demə, evində qızdırıcı işləmirmiş. Yəni, insanların başlayır bu şeylər gözün qabanı yadına düşməyə və başlayırlar sifarişlər atmağa. Həmin periodda bizdə sifarişlər çoxalmağa başlayanda onlayn resursumuz var idi, mövcud var idi, amma çatışmadı. Yəni, onlayn resursda insan resursları sıxıntı yaşadıq. Nədir? Digər satıcılar ki var, satış adamları ki var idi, onlar yönləndirdiyi onlayn tərəfinə müştərilərlə zənglər. Təsəvvürsünüz, o qədər zəng gəlir, o qədər müraciət edən var ki, mən əminəm ki, bunu çox şirkət yaşadı. Və o istiqamətə yönləndirdi və başladılar o sahədə çalışmağa, müştərilərlə münasibət, ünsiyyət qurmağa. Biri Facebookda, sosial şəbəkədə, biri telefonda, biri yazışmayla, WhatsAppla. Yəni, başladı onlayn istiqamətdə satışlarımızı davam etdirməyə. Yəni, bu şəkildə bir yolu budur ki,
işçilerin aktivasiya eləməyin bir yolu budur ki, yeni bir satış kanalı yaradılır və o satış kanalına onlar cəlb olunur və şərait yaradılır ki, onlar oradan pul yaradılır. Bəli, bəli, bəli. Yeni satış kanalı yarandı. İndi bu elə bir dövrdür ki, ola bilər ki, ola bilər ki, gələcəkdə yeni deməli startaplar meydana gəlsin. Satışın artıq ənənəvi satışın forması dəyişsin başqasına. İndi hansı yeni bir resurslar çıxar ki, yaranar ki, yeni innovasiyalar yaranar ki, biz onu yəni bilmirik. Ola bilər elə bir şey yaransın ki, insanlar ondan istifadə eləsin gələcəkdə. Artıq düşünməyə başlayıblar da. İndi o haqqda yəqin ki, müəyyən mərkəzlər var, o haqqda düşünürlər. Neynəsinlər ki, gələcəkdə belə bir şeylə qarşılaşsalar, alternativ olaraq nədən istifadə eləsinlər? Yəni, bu hal-hazırda bizim bildiyimiz metod onlayn satış metodudur. Onlayn formada saytdan reklam verirsən, SMM-dən istifadə edirsən və satırsan. Bildiyimiz metod budur. Ola bilər gələcəkdə hansı elə bir başqa bir variant çıxar ki ortalığa, biz onu bilmirik. Yəni, qeyri-adi bir şey, elə bir şey yarana bilər ki, biz onu bilmirik. İnsanlar, şirkətlər başlayarak onlardan istifadə edir. Yəni, biz bu şəkildə, səmərli şəkildə öz satış komandamızdan istifadə edirik. Ay, təşəkkürlər. Cəlil xanım, sizin əlavəniz var mı? Bu dövrdə... Cəlil xanım, işləyiblər, maşallah, satış problemləri olmuyor. Onlarda çatdırılma xidmətidir də, daha mı? Bəli, bizə xidmət sektoru olduğu üçün, yəni o dərəcədə... Əlavə işçi götürmək yəqin, əlavə işçi götürmək. Yox, əlavə işçi götürməmişik, amma çalışmışıq ki, əlimizdəki olan işçiləri qoruyub saxlamaq, çünki müəyyən bir sektorlardan satışlar kifayət qədər çox idi və tələbat çox idi. Ona görə də əlimizdəki olanları qoruyub saxlamışıq. Cavid Məhəmmədzadə sual verib, sualımı Üsalaya Soya ünvanlayıram. Elektron ticarətdə B2B satışı necə tətbiq etmək olar? Ümumi məlumat olsa daha yaxşı olar. Ümumi məlumat, yəni sırf mebel yox, ümumi olsa. Ümumi məlumat. Hədə mənə qədər siz məlumat verdi, Üsal mənim. Hər halda yenə əlavələrlə deyirdə ümumilikdə. Ümumiyyətlə, B2B satışda belə bir, biz həmişə təlimlərimizə də deyirik. Müştəri ilə deməli satış, müxtəlif satış kanalları var. Düzdür, əlbəttə ki, üzbəz görüşmək, müştəri ilə birbaşa görüşmək ən rahat satmaq üçün ən yaxşı, yəni ideal variantdır. Amma bu dəqiqə ona, deməli, onunla bağlı bir problemimiz olduğuna görə digər kanallardan istifadə eləmək lazımdır. Misal üçün, həmişə bu haqda danışmışıq, B2B satışla məşğul olan biznesin çox mükəmməl web sayt olmalı. Yəni, tam satışa yönümlü. Yəni, elə web sayt yox ki, həmişə mən onu tənqid edəm. Açırsan, girsən web sayta, baxırsan ki, əsas görünən tərəflərdə missiyamız belə gəldi, vizyonumuz belə getdi. Sonra şirkətin strukturu belə gəldi, biz kimi haqqımızda. Yəni, bu informasiyalar yox. Sırf satışa yönümlü informasiyalar. Xidmətlərimiz, müştərilərimiz, referanslar, misal üçün məhsullarımız, fərqli tərəflərimiz. Yaxşı sayt həmişə sənə satış gətirir. Yəni, B2B-də belə bir şey var. Müştərilər iki cür satış baş verir. Ya sən müştəriyə çıxırsan, əsas hallarda sən müştəriyə çıxırsan, mən deyərdim bir 30-40% müştəri səni tapır. Müştəri səni hardan tapır? Müştəri səni ancaq və ancaq demək olar ki, internetdən tapır. İnternetdən axtarış verir, sorğu göndərir, qiymət təklifi alır. Yəni, B2B-də müştərilər hər zaman bir mənbədən təklif almırlar. Onlar bir neçə mənbədən təklif alırlar. Bu bir neçə mənbədən təklif almaq üçün o sorğunu ilk növbədə internetdə axtarırlar. Ki, bəs şirkətlər, ümumiyyətlə, bu təlim xidmətini verən şirkətlər kimdir? Açır internetdə yazır ki, təlim xidməti verən şirkətlər. Mən ən primitiv deyirəm, ən primitiv. Təlim xidməti verən şirkətlər, kimin saytı xoşuna gəlir, kimin saytı çıxır orada, kimin saytı xoşuna gəlir, kimin xidmətləri xoşuna gəlir, onlara sorğu göndərir ki, bəs mənə təklif göndərir. Yəni, internetdən maksimum istifadə eləmək lazım. Sizin mükəmməl web saytınız olmalıdır. Onu internetdə reklama qoymalısınız. Və bu şəkildə siz satış eləyə bilərsiniz. Bu əvvəllər də olub, indi əminəm ki, daha da çox buna ehtiyac var. Elmin Bayramlı sualı var. Karantin rejimi ilə əlaqədar fəaliyyəti məhdudlaşdırılmış, dayandırılmış sahibkarlıq subyektlərinin bu dövrdə hansı işlər görməsi faydalı olar? Əslində, əvvəllə biz bu sualı səsləndirmişdik. Bəli. Amma istəsəniz qısa şəkildə yenə cavablandıra bilərsiniz. Sonradan bizə qoşulanlar deşsinlər. Yəni, bu dövrdə ən faydalı. Belə deyək də, 3 dənə işləyək ki, bu günləri məşğul olmalılar. Mən də vaxtdır ki, hansı sahələr, məsələn, hansı sahəni bağlayıblar? Tutalım, bir dənə sahə deyək ki, nə ilə məşğul? Fəaliyyəti tamamilə dayandırılmış sahə. Fəaliyyəti dayandırılmış.
halen tikinti sektoru ola bilər. Tikinti də tamamilə dayandırılıb. Yox, tikinti də davam edir. Tikinti də güclənib. Amma biraz zəifdir. Çünki eyni vaxtda 10 nəfərdən çox kişi bir ərazidə işləyə bilməz. Belə bir məhdudiyyət var. Zəifdir, amma iş davam edir. Tamamilə fəaliyyətə dayanmış turizm sektorunu göstərmək olar. Turizm sektoru. Bəli. Yəni tutaq ki, bir turizm şirkətidir. İndiki dövrdə o nə işlə məşğul ola bilər? Bayaqsal məni də bildirdi, birinci optimizasiya işləri. Yəni, karantindən sonraki dövrə hazırlıq məsələləri, istər bu təchizat məsələlərinin hazırlanması, sistemləşməsi, sənədləşmə məsələlərinin samana qoyulması, ümumi idarə etmə sisteminin, biznes proseslərin optimizasiyası. Bu barədə Tüsa müəllim əvvəldə bəli, düz vurğuladı. Turizm sektoru da, əyləncə sektoru da, yəni bunlar tamamilə dayanıb. İndi baxın da, indi belə bir şey var. Sizə maraqlı bir dənə şey deyim, mən turizm sektorunu dediniz, yəni buna aid bir dənə maraqlı bir fakt deyim ki, mən 100% əminəm ki, keçən dəfə harasa bir dünən, yoxsa sırağa günü, televiziyada belə bir açıqlama verirdilər, bir nəfərdən müsahibə götürdülər. Hansısa deməli restoranın sahibi idi. Deyir ki, yay ərzində, hətta oktyabra, noyabra kimi bütün yerlər dolub. Yəni, toylar, o qədər toylar var ki, bütün bir dənə boş yeri yoxdur. İndidən hamısı tutulub. Siz təsəvvür edin ki, turizm sektoru bu yay ərzində nələr əldə edə bilər? Yəni, ölkədən kənara çıxış yoxdur. Mən sizə əmin edirəm ki, heç yer tapa bilməyəcək. Ki, bəs gələk, harasa dincələk. Hamı gedəcək yerli turizmə, üst tutacaq yerli turizmə. Görün, nə boyda şans yaranır. Bir dənə sual verin özümüzə. Məsələn, bu günlər turizm sektoru işləmir də, düzdür? Turizm sektoru, indi turizm sektoru ağımıza gəldi, oradan misal çəkirəm. Turizm sektoru işləmir, amma onlar da özləri də gözəl bilirlər, biz də gözəl bilirik. Hamı gözəl bilirik ki, yayda Azərbaycan turizm sektoru sözün əsl mənasında partlayacaq. Çünki xaricə getməyə şərait yoxdur, icazə vermirlər, hamı qaçacaq yerli turizmə. Yaxşı, sual. Hazırıq mı? Bəli. Yəni, turizm şirkəti buna hazırdır mı? Bax, həmin o suala cavab vermək üçün bu periyoddan istifadə edib analiz etmək. Hazırlaşmaq lazımdır. Bəli. Sadəcə hazırlaşmaq lazımdır. Məsələn, əyləncə sektoru belə bir şeydir ki, bu dəqiqə əyləncələr offline-la online-a keçib, əvvəllər də olub. Yenə də dediyim kimi, online olaraq hansısa bir formada onu öz biznesini online-a çevirib, əyləncə sektorunda da hansısa bir satışda eləyə bilərlər. Yəni, hər bir yerdə çıxış yolu var. Yəni, bir şey nəzərdən yaddan çıxartmaq olmaz ki, bu müvəqqəti prosesdir. Yəni, daimi proses deyil. Buyurun, Cəhla xanım, buyurun, nəsə demək istəyirəm. Mən elə əvvəl də dediyim kimi, yəni, həm müştəri bazasını da analiz etmək üçün kifayət qədər imkanlar yaradılır. Ki, əvvəllər... analiz edirik ki, əvvəllər hansı sahədə müəyyən bir boşluqlarımız varsa, bu olsun əyləncə sektoru olsun, bu turizm olsun, fərqi yoxdur. Nə də boşluğumuz var, nə yeniliklər gətirə bilərik ki, bu axının qarşısını alaq, yəni müştərilər gələcək və mən ona nə yeniliklər eləyim ki, məhz məni bu günlərimi seçsin, bizim sahəni seçsin. Fərqi yoxdur. Burada kifayət qədər müştərini və çıxartdığın, bazara çıxartdığın məhsulu analiz etmə dövrüdür. Bax, bundan istifadə eləyə bilərlər. O vaxtımız yoxdur söhbətini, burada vaxtım var kifayət qədərə çevirmək lazımdır. Deməli, burada Elşən bəyin sualı var, Elşən İbazurun. Mənə maraq olan bir durğunluq dövründən sonraki dövrdə dövlətin gəlir resurslarının aşağı olduğu bir zamanda, yəni ki, bu dövlət layihələrinin az olduğu bir zamanda satış həcmini necə qoruyub saxlamaq olar? Yəni, bayaq Qusal məndə dedi, iri layihələr azalan kimi bu birinci növbədə bütün bir sektorda təsir göstərir və burada sual budur ki, yaxşı, o iri dövlət layihələri durğunluq olarsa və ya azalma olarsa, bu halda B2B satışlarla məşğul olan şirkət öz satışlarını saxlamaq üçün nələri edə bilər? İndən nələri düşünür? Deməli, bizdə, belə deyim də, bizim yəni iqtisadiyyatımız neftdən çox asılıdır. Neftdən birbaşa demək olar ki, asılıdır. Eyni zamanda özəl sektorda dövlət daha çox güclüdür. Yəni özəl sektordan daha güclüdür. Özəl sektorda dövlətin bu və digər şəkildə təsiri var. Yəni dövlətin investisiya xərclərindən B2B satışların özü də investisiya xərclərindən birbaşa asılıdır. Yəni investisiya xərclərinin
çox olması, B2B satışın çox olması deməkdir. Yəni belə deyim də, kobud mənada. Təbiidir ki, burada azalmalar olacaq, azalmalar olacaq. Çünki investisiya xərcləri dayandırılsa, azalsa, bu birbaşa təsir edəcək, yəni B2B sektora. Yenə də dediyim kimi, bu B2B sektora birinci təsir edir, sonra harasa bir 7 ay, 8 ay çəkir ki, B2C sektora təsir edəsin. Bu ümumi bir yəni zəncir effekti yaradacaqdır. Amma yadımızdan çıxartmayaq ki, harasa 2015-ci ildəki 2014-15-ci illərdə olan böhranda da düzdür, bunun kimi deyildi, amma yenə də böhran idi, bəli. Hər şey dayanmışdı, ixtisarlar var idi, satışlar azalmışdı, amma üstündən bir neçə il keçdi, amma hər şey öz yerini tutdu, bizneslər özlərinə gəlməyə başladılar. Mən sizə bir söz deyim, o çox xoşum gəldiyim, o bayaqçı dediyim o ifadəni bir də təkrarlayacağım. O Çin dilində, qədim Çin dilində o böhran iki mənanı ifadə edir, təhlükə və yeni fürsətlər. Həmin periodda nə baş vermişdi? Mən o vaxtı B2B şirkətdə çalışırdım, ofis mebeli satırdım. Deməli, böhran baş verdi ölkədə, devalvasiya, manat ucuzlaşdı. Nə baş verdi? Məsəl üçün, mənim sektorumda nə baş verdi? Xaricdən küllü miqdarda ofis mebeli idxal olunurdu ölkəyə. Bəzi Azərbaycanda şirkətlər vardı ki, bizim üçün əlçatmaz idi. Yəni, biz yerli şirkəti, onlar bizim üçün əlçatmaz idi, çünki onlar bütün mebellərini alırlar xarici şirkətlərdən. Amma devalvasiyadan sonra o qədər baxılaşdı ki, o mebellər üst tutdular bizə. Bizim satışlarımız qalxdı. Yəni, bizim müştəri partilərimizə yeni şirkətlər daxil oldu və başladıq satış eləmək. Bu bizim üçün çox müsbət hal oldu. Yəni, burada mən bir aşə çıxım ki, yəni üst tutdu, bu işin yekunudur. Yəqin ki, orada aktiv satış da olur. Yəni, bu planlaşdırılır ki, hansı yeni müştəri segmenti biz əldə edirik. Yəni, əvvəl bizə aidiyyəti olmayan segment gəlib düşüb bizim segment olur. Bəli. Yəni, bundan sonra da durum ola bilərdir. Yəni, bu, təbii. Əlbəttə olacaq. Yəni, mən sizə bir söz deyim də, düzdür, bazar balacalaşacaq, bazarda daha zəif olanlar, hansı ki, əvvəllər oturub müştəri gözləyən, sonra daha az əziyyət çəkməklə müştəri əldə eləməyə öyrəşmiş şirkətlər üçün problem yaranacaq, orası bəllidir. Amma buna daha da hazır olan, indiyə qədər, belə deyim də, məşq eləyən şirkətlər, əzərlərini gücləndirən şirkətlər, daha da güclü şəkildə bazarda qalan, hansı ki, bazar tam yox olmayacaq, amma müəyyən qədər bazalaşacaq, bəlkə də başqa bir formada yenidən inkişaf edəcək. Həmin periodundan istifadə edib bazarda uğur qazana bilərlər. Yəni, bu çətinlik olsa da müvəqqəti çətinlik. Təsəvvür edin ki, başqa qonşu ölkələr götürək, Türkiyəni götürək, İranı götürək. Onlarda o qədər böhranlar olub ki, o qədər böhranlar. Bir dəfə İranlı bir sahibkar danışırdı ki, bəs bir dəfə İranda yatdıq gecə, səhər-səhər durduq, gördük ki, neçə 100% böhran olub, devalvasiya baş verib. Təsəvvür edirsiniz, yəni bu nə deməkdir? Bu bizdə olsa bəlkə də neçə adamın ürəyi partlayır, bəlkə də orada da olur. Yəni onlar məhv olmayıb ki, orada da İranda bu dəqiqə o qədər güclü bizneslər Türkiyənin özündə. Yəni bu dəyişmir də, bir haldan biznes bir haldan başqa bir hala keçir. Yəni bu yox olmur, bitmir. İmkanlar olacaq, heç də qorxmaq olmaz, yəni pessimist yanaşmaq olmaz. Həmişə müsbət fikirləşmək lazımdır. İmkanlar hər zaman olacaq. Təşəkkürlər. Səlahan, əlavəniz var? Yox, bu sual mənim o qədər geniş danışdı ki. Orxan Əliyev xahiş edir ki, videomu saxlayar. Mən o bildirim ki, bizim canlı yayın videoları sonra subgrupun YouTube kanalında paylaşılır. Yəni, siz hətta bizim YouTube kanalına daxil olaraq orada əvvəlki canlı yayınlara da izləyə bilərsiniz. Eyni zamanda bu video həm də Facebook səhifəmizdə də qalır və səhifədə də həmçinin izləmək olar. Mən növbəti sual da verim. Deməli, gəlin qayda bu periodda müştərilərlə yaranmış çətinliklərə. Çətinliklərdən biri o ola bilər ki, yəni hansısa məsələlərə görə müştəri ilə şirkət arasında narazılıq yaransın. Yəni, ola bilər şirkət öz söz verdiyi xidməti göstərə bilmir, problem yaranır bu tərəfdə. Müştəri deyir ki, mən nəyimi lazım, sən mənə söz vermişim, baxmamalım mənim olsun. Məsələn, bu tipli narazılıqlar ola bilər. Müxtəlif xarakterdir. İndi, hərəmizin öz çalışdığımız sahəyə xarakterik problemlər də var, amma eyni zamanda ümumiyyətlə
bütün sektorlarda cürbəcür problemler ola bilər. Əgər bu böhranla bağlı bir narazılıq yaranırsa, müştəri narazılığı varsa, bu halda satış mütəxəssisi, B2B satış mütəxəssisi, B2B satış adamı necə davranmalıdır? Bunun doğru alqoritmi nədir? Cəlil xanım, məncə bu mövzuda daha yaxşı məlumat verir. Problem deyil. Əslində yaranmış bu böhranla yaranmış problemlə əlbəttə biz özümüz də üzləşdik. Ən birinci o şok dövrü olanda ki, kimlərinsə məhsulu harasa çatmalıdır, müəyyən bir çətinliklər var idi. Biz çalışdıq ki, müştəriyə burada hər şey olduğu kimi deyək. Yəni, söz verməyək, deməyək ki, bir saata nəsə gəlib çatacaq sənə, sadəcə olduğu situasiyanı düzgün şəkildə ona məlumat vermək. Yəni, əgər çatdırılmada bizim xidmət sektorundan gedəndə nəyisə çatdırmaq lazımdırsa, nəyisə aparmaq lazımdırsa, hər hansı bir məhdudiyyətlər varsa, yolda gecikmələr olursa, bunu olduğu şəkildə müştəriyə bildirməkdir. Yəni ki, müştəri bilməlidir ki, yəni, bu ya bugün gəlib çatmayacaq, ya bu üç günə gəlib çatacaq. Olduğu şəkildə deməkdir, bayaqlarımda vurğulandı, müştərini başa düşmək, anlamaq. Əgər həqiqətən bu tam səndən asılı deyil, bu ümumi bir məsələdir. Ümumi məsələdə çalışmaq lazımdır ki, müəyyən dərəcədə aydınlıq vermək və nisbətən də səbirli davranmaq. Çünki hər kəs o şoku yaşayır və özünü, olsun hisslərini, əsəblərini də tam şəkildə idarə edə bilmir. Bu situasiyalarla biz ilk əvvəllər çox rastlaşdıq. Çalışmaq lazımdır ki, sadəcə səbirli olub, hər şeyi düzgün olduğu şəkildə ona çatdırmaq və anlayışlı. Yəni, burada ünsiyyət çox vacibdir. Yəni, sadəcə müştəridən, bəzi sektorlar olur ki, o müştəridən negativi qəbul etməmə, yəni satış menecerlərindən deyəndə, negativi qorxurlar, qaçırlar, yəni çalışırlar, uzaqlaşsın. Əksinə, yəni bu situasiyada müştərinin yanında olmaq lazımdır, müştəriyə dolğun informasiyanı çatdırmaq lazımdır və hər şey düz şəkildə olmalıdır ki, müştəri olduğu kimi qəbul eləsin. Onsuz o şoku yaşayır, onsuz o çətinliyi görür. Bir də sən də nəyisə düzgün informasiyanı çatdırmırsan, o problemdə biraz da problemi şişirdə bilər. Yəni, mən bunu bu cür şəkildə görürəm və biz bu cür şəkildə onu aşa bildik. Yəni, müştərinlə yəni, həm kommunikasiyanı saxladıq, eyni zamanda həm səbirli olduq və hər şeydə olduğu kimi ona çatdırdıq. Çünki elə şeylər var, bu, yəni, təkcə səndən asılı deyil. Təşəkkürlər. Bəs keçək pul məsələsinə. Yəni, bu dövrdə problemlərdən bir də ödəmələrlə bağlı yaranan problemlər idi. Cəllə xanımın birbaşa işi budur. Ödənişlərin alınması, yəqin ki, siz daha dəqiq görmüşsünüz ki, ödəmələrdə nə problemlər yaranır. Yəni, ödənişlərlə bağlı müştəri ilə münasibət necə olmalıdır? Müştəri ödəniş eləməlidir, eləyə bilmir, bəzən biznes, onda biznesi yoxdur və s. Yəni, amma bizə də pul lazımdır eyni zamanda ki, bizdə pul almaq lazımdır. İşçilərinə məyaqqısı verilsin və s. Necə davranmalıdır? Necə davranmalıdır? Ən birinci ilə bizim özümüzün də bir-birimizə verdiyim, yəni heyətin bir-birinə verdiyi sual oldu ki, necə alaq, necə eləyək ki, olan müştərilərimizi də itirməyək, inciməsinlər bizdən. Yəni, necə deyərlər, yaxşı gündə, sifariş gündə sən mənim yanındaydın, indi hal-hazırda ödəmə günündə çətinliyim var və sən məni bugündən təzir altına salırsan. Ən birinci, bugün danışıq tərzimizi dəyişdik. Yəni, birinci, o səs tonu olsun, danışıq tərzi, nisbətən daha mülayim danışmağa, WhatsApp-la yazışmağa mail qoyduq artıq, WhatsApp-la müəyyən yazışmalara keçdik. Daha yumuşaq tərzə keçdi ödənişlərin alınmasında olsun. Ancaq bunu azaltsaq da biz intensivliyi artırdıq. Yəni, mütəmadi zənglər, yəni müştərilərlə mütəmadi zəngləri artırdıq ki, və bu situasiyada əlbəttə ki, müştərimizə təzyiq göstərmədi. Əgər müştəri deyir ki, mən bu karantin dövründən sonra ödəniş eləyə bilirəm, yaxud da məsələn 2 aydan sonra biz ona möhləti verdik. Çünki bizim məqsədimiz itirmək deyildi. Bəli, bugündən pulda müəyyən dərəcədə itirə bilərik, amma biz tamamilə müştərimizi incitmək istəmirik. Ona görə də o möhləti ona veririk, amma mütəmadi zənglər eləyirik. Əvvəllər yalnız ödənişə cavabdeh şəxslərlə danışırdıqsa, indi şirkətdə kimlərin kontaktı varsa, hər kəslə danışırıq. Bizim məqsədimiz... Bu qədər çox zəng də onları qıcıqlandırmır. Yox, fərqli-fərqli şəxslərə zəng eləyir. Bizim məqsədimiz nədir? Onların ödəniş siyasında biz birinci yerdə olaq.
Yəni bunların əlində o imkan varsa, pul gəldisə, hər hansı bir işə başlayacaqsa, onlar birinci bizi fikirləşsinlər ki, bizim sektora ödəniş olunmalıdır. Yəni o intensivliyi saxlamaq lazımdır. Hətta belə deyim də 30% müştərilərlə danışdığım zaman bu periodakı ödənişlər falan deyir, kim mənə zəng eləyirsə, mən başa düşürəm ki, onun ehtiyacı var. Ona görə də mən onun pulunu ödəyirəm. Demək bu zəngin çox böyük effektliyi var. Yumşaq tərzdə, çox da belə təzyiq göstərmədən, amma sən yadda qalan olmalısan. Bu çox vacibdir. Bir iki zəngdə cavab vermədiyi halda bir SMS vasitəsi ilə yaxud da WhatsApp artıq mail yox ki, ümumi təsir göstərməyəsən. Amma belə şəkildə yazmaqla biz daim özümüzü gündəmdə saxlayırıq. Zəlaha, mən bilirəm ki, o SMS-lər elə ola bilər ki, müştərini lap alovlandırsın, daha da qızıqlandırsın. Yox, SMS də elə ola bilər ki, SMS də ola bilər ki, müştəriyə xoş gəlsin. Yəni orada o ritorikada nə olmalıdır ki, bax bu hamını gözləyir, hamını maraqlandıran sual budur da. Mən SMS yazanda necə yazım ki, o müştəri əsəbləşməsin, əksinə yəni nəsə bir pozitiv bir dəyişim olsun. Əlbəttə, birinci sual karantindəki vəziyyət. O, misal müəllim də deyir, hamınız o səmimi bir ünsiyyətə ehtiyacı var. Əlbəttə, karantindəki vəziyyətini soruşuruq, öz vəziyyətimizi şamil eləyirik, ona danışırıq, eləyirik və əlbəttə ki, borc sözündən qətiyyən istifadə etmirik. Ancaq deyirik ki, ödəniş ödəsəydiniz, biz də çox sevinərdik, biz də çox xoşbəxt olardıq. Belə bir müəyyən bir sözlərdən istifadə etməklə sadəcə bizim üçün nədir? Önəmli olan onların borc siyasında birinci olaq ki, pul gələn kimi birinci biz yada düşək. Yəni o böhran bitdi, hər şey düzəlir, yadda qalan o ünsiyyətdir, insanların səmimi münasibətidir. Bax, bunu çalışırıq qorumağa. Yəni hər nə olursa olsun. Yəni müştərinin yanında pis gündə də, yaxşı gündə də olmaq vacibdir və bunu müştəriyə yalnız ünsiyyət, kommunikasiya sayəsində sən onu çatdıra bilərsən. Yəni, ay mən zəng eləməyim müştəriyə, bəlkə pulu var, bəlkə pulu yoxdur. Bunu o dərəcədə fikirləşmək lazım deyil. Zəng etmək lazımdır, hal-əhval tutmaq lazımdır. Bir arada da vəziyyətdən də danışmaq lazımdır ki, pulu desən biz də xoşbəxt olarıq. Bu cür şəkildə hal-hazırda bizdə zənglər yalnız bu səmtdə gedir. Yəni dedim ton aşağı düşüb, ünsiyyət danışır, belə deyim fərqlənir. Yəni çalışır bu cür şəkildə həm öz şirkətimizi ayaqda saxlayaq, həm müştərini də incitməyək. Təşəkkürlər. Sağ olun, əlavəniz. Bəli, bu periodda elə bir periodtur ki, yəni səbirlərin pisinandığı bir periodtur da. Çalışmaq lazımdır ki, ümumiyyətlə həm pulunu almayacağından qorxan şirkətlər belə, ödəməkdən çəkinən şirkətlər belə bunları hamısını elədiməsinə səbəb olan panikadır. Onlar panikaya düşürlər və gələcəyə bir doğru bir bəlli bir açıq aydın bir fikirləri olmadığına görə və necə olacaq, sabah necə olacaq, bir aydan sonra necə olacaq, belə bir məlumatları olmadığı üçün panika müddətində hərəkətsiz qalmağa üstün verirlər ki, pulları dayandıraq ödəməyək. Digər tərəfdən indi o bir şirkət, pulu almaq istəyən şirkət deyir ki, bəs mən nə edəcəm? Bir aydan sonra birdən bu uzun müddətdə oldu, pulumu indidən alsam yaxşıdır. Və belə bir panika başlayır və ilk gündən, təsəvvür edin, böhranın ilk günündən, yəni karantin yayındığı elə birinci, ikinci gündən hamı başladı borclarını tələb eləməyə sərt şəkildə. Biri yazılı formada, biri SMS göndərir şirkətin biri nə bilim yazılı formada müraciət edir, biri zəng vurur. Hamı bu sadəcə panikadan. Yəni elə bir şey bunu dünən pulu hələ bu gün qurtarıb. Təsəvvür edirsiniz. Dünənləri pulu var idi, bu günləri pulu tamamilə bitdi və buna pul ehtiyacı yarandı. Və başlayır kəskin sürətdə pul tələb eləməyə. Bu dövrdə ümumiyyətlə böhrana əgər sən hazır deyilsənsə, bu günləri sən bu günü fikirləşməmisənsə, sən həmişə böhranda olmursan. Yəni böhran elə bir şey ki, bataqlığa düşmüsən, sən həyəcan keçirdib daha da ondan çıxmaq üçün çabalamağa başlayırsan və nəticədə daha da çox dərinə gedirsən. Sən buna əvvəlcədən hazır olmalı, sənin bir planın olmalıdır. Biraz səbirləri qorumaq lazımdır. Hələ ilk gündən düşüb müştərilərlə sərt formada sabahı düşünmədən pulumu bu günləri verməlisən deyə müştərilə kəskin formada kommunikasiya qurmaq. Sabahları bəs hər şey düzələndə necə olacaq, onu fikirləşmədən. Yəni bu sadəcə mənim fikirləşən panikadır. Cəlal xanım qeyd etdiyi kimi, yəni heç bir panikaya düşmədən, heç bir kəskin ifadələrdən istifadə etmədən
Borcları bu ve digər şərt metodlarla istəmək olar ödənişləri. Bu proses düzəlməsə də, və məsələn mən bir şeylə müqayisə edirəm bunu, adicə insanların psixoloji ümumiyyətlə davranışlarına baxıram və fikirləşirəm ki, tutalım ki, bu böhran dövründə dedilər ki, bəs karantin olacaq, deməli çölə çıxmaq icazəsi olmayacaq. Hamı neynədi, başladı qaçmağa marketlərə, alış-veriş eləməyə. Mən şəxsən eləmədim. Nəyə görə eləmədim? Gündəlik ehtiyaclarımı alırdım, doldurum, gətirim, yığım evdə. Bilirsiniz, uzaq başı 2 gün, 3 günlük şeyi alırdım ki, bəs 2-3 gün getməyimdə. Amma adamlar vardı ki, mən bilirəm, yəni panika şəklində gedib küllü miqdarda məhsul qida alırlar. Mən buna belə baxıram da, hesab edin ki, həqiqətən də qida qutardı, azlıq baş verdi, hər şey qutardı. Sən məndən uzaq başı 2 gün çox yaşayacaqsan. Yəni, bundan ötür gedib orada qırğını salmaqdan nə faydası var? Yəni, mən belə baxıram da, yəni, əgər bu böhran uzun müddətli baş versə belə, sonsuz olsa, sən olsa eləcəyin bir şey yoxdur. Yəni, buna qısa müddətli baxmaq lazımdır. Qısa müddətli baş verib keçəcək kimi baxmaq lazımdır. Yəni bu böhrana görə bir aylıq, iki aylıq bir hadisəyə görə müştərinlə, daimi müştərinlə münasibətləri korlamağın heç bir mənası yoxdur. Yəni bugünün sabahı da var. O baxımdan pul istəyəndə də gələn olmalı şəkildə istəyəsən. Bəli, bu situasiyada daha diqqətli olmalısan ki, müştərinin xətrinə dəyməyəsən. Çünki o situasiya onu gərgin eləyib. Sənin əlavə zənglərin, istəklərin, sərt danışıqların onu biraz da səndən küstürə bilər. Ona görə burada daha diqqətli olmaq lazımdır bu situasiyalarda. Dostlar, deməli siz özünüz də daim bütün bir şirkətlərlə işləyirsiniz və onlar həm bütün bir şirkətlərlə işləyirsiniz, onları tanıyırsınız, üstəcə də təlimlər də verirsiniz və çox sayılı bütün bir satış metodikaları, texnikaları bunlarından daimi belə deyək, bunun tədrisinə məşğul olursunuz. Sizcə bu karantin dövrü bitəndən sonra biz yeni bir mərhələyə qədəm qoyanda B2B satışlarla bağlı nə dəyişəcək? Çünki çox adam deyir ki, artıq əvvəlki kimi olmayacaq. Yəqin ki, də bazarda dəyişikliklər baş verəcək. Bazarın bayaq da deyilən kimi ola bilər ki, bazarın həcmi kiçilsin, bu ola bilər. Rəqabət, məqsəsində rəqabət daha da kəskinləşə bilər. Müştərilər daha titiz olacaqlar, daha sessiz olacaqlar. Bu şirkətlərin, eləcə də bütün bir satış mütəxəssislərinin, satış adamlarının öz strategiyalarında, yanaşmalarında və iş metodikalarında nə kimi dəyişikliklər etməklərinə zərurət yaradır? Bunlar haqqında əvvəldə də danışdıq, məlumat verdik. Deməli, ilkin növbədə, belə deyim də, bu B2B satış, B2B şirkətlərdə böhran elə bir şey şirkətləri silkələyir. Hamını silkələyir ki, səndə nə boşluq var idi? Sənin nəyə görə əvvəllər hansısa problemlərin var idi? Nəyə görə o problemlərin uzbatına indi bu dəqiqə əziyyət çəkirsən? Nəyə görə o problemləri indi düzəltməyəsən? Yəni, bu böhrandan sonraki dövrdə düzdür, bazar kisləcək, orası aydındır. Yəni, bu hamı aydın, 2x2 ki, bazar kisləcək. Amma digər tərəfdən hansısa fürsətlər asılacaq. Yəni, o fürsətlərdən biri bayaq dediyim kimi yerli məhsullara tələbat arta bilər. Sonra digər tərəfdən bazarda bizim, bayaq ona da toxundum, bizim bazarda özəl sektorda belə dövlətin təsirləri çox güclüdür. Bəzən satış və marketing mütəxəssislərinə şirkət rəhbərləri tərəfindən o qədər də çox belə deyim, fürsət verilmir kimi bir təsəvvür var məndə. Amma yadımıza salaq ki, 2015-ci illərdə, 14-15-ci illərdə, hansı ki, bazarda böhran baş verəndə, reklam bazarında kifayət qədər yaxşı canlanma olmuşdu. Şirkətlər artıq başlamışlar əhəmiyyət verməyə ki, biz reklamları artırmalıyıq. Sonra təlim bazarı inkişaf eləməyə başlamışdı, biz işçilərimizə təlim verməliyik. Nəyə görə? Çünki əvvəllər satış gəlirdi, bilmirdin haradan gəlirdi, amma satış gəlirdi, kifayət qədər yaxşı bir bazar var idi. Mənə hətta bir tanışım var idi, biznesmen tanışım ki, mənə bir gün söhbət eləyəndə mənə belə bir şey dedi. Əvvəllər o 2011-ci, 12-ci, 13-cü illərdə oturub fikirləşdiyim vaxt olub ki,
Azərbaycana görürsən nə gətirsəm satılmaz. Yəni bunu deyir oturub fikirləşmişəm ki, görürsən nə gətirim ki, Azərbaycana satılmasın. Yəni belə bir dövrdən keçmiş bir bazardır. İndiki dövrdə artıq elə bir şey yoxdur ki, nə gətirim satılmasın. İndi fikirləşmək lazımdır ki, nə bazara təqdim edim ki, satılsın. Nə etmək lazımdır? Boşluqları doldurmaq lazımdır. İndi əvvəlki kimi olmayacaq ki, hə, satış kifayət qədər çoxdur. Onsuz da mən satışı satış mənə gəlir, mənə reklam lazım deyil. Mənə satış menecerinin o qədər də belə güclü, qeyri-adi olması lazım deyil. Mənə güclü marketoloq lazım deyil. Onsuz satış gəlir. Amma bu belə deyil. Artıq bazar başqa bir istiqamətə yol açır. Yəni, bayaq dediyim kimi, burada ola bilər ki, yeni bir dövrdə, bu çünki təkcə bizim ölkə üçün deyil, bu dünya üçündür, yəni bu həmin bu lockdown, kapanma dünya üçündür. Yeni bir dövrdə ola bilsin ki, elə bir satış kanalları yaransın ki, yəni bunu mən bilmirəm nədir, yəni biz bilmirik. Təsəvvürümüz belə olmaya bilər, amma elə bir satış kanalları ortalığa çıxa bilər ki, bunu yaradarlar, startaplar, bunu indi beyin mərkəzləri. Elə bir satış kanalları ortaya çıxar ki, yəni hamımız görürük ki, hə artıq satışın forması dəyişdi. Artıq biz ənənəvi satışdan yox, başqa satış texnikalarından danışırıq. Müştərilərə təsir vasitələrindən danışırıq. Yəni dünya hər gün, hər il inkişaf edir. Yəni sən nə vaxt fikirləşə bilərdin ki, sadəcə bir proqramın köməkliyi ilə sən əcnəbi dili bilməyə-bilməyə əcnəbi insandan söhbət edirsən və fikrini ona çatdıra bilirsən. Eyni anda tərcümə gedir. Yəni bunu biz 20 il bundan qabaq təsəvvür edə bilmirdik, amma bu günləri belə bir şeylər var. Yəni o da nədir? O da kommunikasiyanın formasını dəyişir. Yəni indi bu baş verəcəklər aydındır. İndi bizim bildiyimiz bir dənə metod var ki, onlayna köklənmək lazımdır. Onlayn resurslarımızı daha da yaxşı inkişaf etdirmək lazımdır, amma daha nələr olacaq, onu biz bizə bazar göstərəcək, gələcək göstərəcək. O imkanları görə bilmək üçün sual mənim nəyinəmək lazımdır? O imkanlar necə ki bizə iPhone-u gətirib satdılar. Sonra Samsung-u gətirib satan adamlar yenə də həmin imkanları gətirib satacaqlar bizə. Yəni orada mən şey nəzərə tuturam. Tutaq ki mən bir sektorda işləyirəm. Aha. Ofis ləvazimatı satıram. Bütün bir şirkətə, şirkətlərə ofis ləvazimatları satıram. Okay. Və siz də deyirsiniz ki, bu böhrandan sonra hansısa yeni imkanlar ola bilər. Okay. Mən bu imkanları istəyirəm istifadə edir. Neynəməliyəm ki, o imkanları görüb, qaçırmayım. Bax, belə deyim də, indi bizim bildiyimiz əvvəlcə sadəcə mən dediyim bir fikirdir də, yəni belə bir şey ola bilər. Amma bizim bildiyimiz metodlar da var axı. Metodlar, bildiyimiz metodlar hansıdır? Onlayn formada bizə indi bəlli olan, bu dövrdə bəlli olan satış kanalı onlayn satış kanalıdır. B2B-də bilirsiniz ki, ən yaxşı, ən belə üzdə olan satış forması birbaşa görüşməkdir və birbaşa görüşüb məhsul satmaqdır və xidməti satmaqdır. Yəni ən yaxşısı budur, ən ideal hamımızın arzuladığı satış prosesi belədir də, düzdür? Bundan da digərləri var, telefon satışı var. Telefonla satmaq soyuq zənglər çət daha çətin forması sayılır satışın. Sonra e-mail göndərmək var, sonra onlayn müştəriyə çıxmaq var. Yəni bunlar müxtəlif satış kanallarıdır. Amma bu dövrdə biz gördük ki, elə bir dövr gəlib çata bilər ki, düzdür, böhran dövründə, əvvəlki böhran dövründə gedib onlayn görüşmə, müştərilə birbaşa görüşmək olurdu. Belə bir məhdudiyyətimiz yox idi. Amma günlərin bir günü biz gördük ki, elə bir dövr gəlib çatdı ki, hətta onlayn da görüşə bilmir müştəri. Nə etmək lazımdır? Variant fikirləşmək lazımdır. Variant nədir? Bizim indi hal-hazırda əlimizdə olan imkanlar onlayn resurslardır. Onlayn resurslardır və bu onlayn resursların vasitəsindən biz müştəriyə çıxmaq imkanımız var. Biz artıq bu resurslardan istifadə edib müştəriyə çıxırıq. Digər sizin o dediyiniz o yeniliklər ki var, biz onları necə eləyək ki, onları bilək. O yeniliklər hələ ki, yəqin ki, bəlkə də hazırlan yoxdur, yəni hazırlanmır. Hazır onda biz onsuz da biləcəyik onu. Çünki onu... Yəqin ki, bir ideya olar. İdeya olmalı. Bəli. Vəziyyətdə baxıb bir ideya istehsal eləməlidir də. Sahibkar mı, yaxud da ki, satış mütəxəssisi mi? Necə olmalıdır ki, o istehsal olsun da? İndi hər sahənin özünə məxsus şeyi var da. Yəni, research araşdırma və geliştirmə deyirlər Türklər. Research and development var. Məsəl üçün, bax, götürək bu Zoom proqramını. Zoom-un sahibi yəqin ki, çox futuristik adam olub. Oturub fikirləşib ki, bir gün elə bir dövr gələcək ki, mənim belə bir proqrama bizneslərin deməli tələbatı yaranacaq. Elə bir gün gələcək ki, bu biznes böyüyəcək. Başlayıb bunu yaratmağa, buna yatırım eləməyə, bunun üzərində çalışmağa və elə bir gün gəlib ki,
Bu proqramın dəyəri milyardlarla artıb. Yəni çoxalıb da bunun bazar dəyəri. Bəlkə də hansısa dünyanın bir küncündə başqa bir proqram var. Bizim xəbərimiz yoxdur. O da oturub öz zamanını gözləyir. Həmin bir zaman gələndə də onun satışları artacaq və başlayacaq hamı o proqramdan istifadə etməyə. Yəni bu elə bir sahədir ki, bizim bir fikrimiz var. Buyurun. Karantin bitəndən sonra da eləmək düşündüyümüz bir fikrimiz var. İndi həm Musa xanım, siz, həm Cəlil xanım, siz də buna münasibətinizi bildirin. Biz düşünürük ki, bəlkə də artıq işgüzar görüşmələrin də bir hissəsini biz keçirməliyik Zuma. Yəni, niyə görə? Çünki aydın məsələdir ki, bütün görüşlər üçün durub buradan getməlisən işlərdir. Ofisinə görüşü keçirib, sonra təzən oradan qayırmalısan, öz olsun. Bu da xeyli vaxt aparır. Yəni, ən azı sən bir saatını, bəzən iki saatını boşuna etdirirsən, yolda getmək, parking, çıxdın, gözlədin, görüşdün, qayıtdın, çıxdın, gəldin. Yəni, bu nüans var da. Amma indi artıq Zoom imkan verir ki, saat 15.00-da görüş təyinlər. Biz 15.00-da görüşsə 14.50-yə qədər öz işinlə məşğul ol, ofisin içində. 14.50-də gəl otur kompüterin arxasında, boş kompüteri gir söhbətini eləcənə, söhbətin bitən kimi yenə ofisdəsən zaten işini davam edən. Yəni, xeyli vaxtda burada qənaət. Bir gün ərzində də adətən B2B 2 dənə görüş eləmək olurdu. Amma indiki halda artıq bir gün ərzində 2 yox, 3 dənə görüş eləmək olar. Və yaxud da ki, 2 görüş eləyib, qalan vaxtda daha faydalı işlərlə məşğul ola bilərsən. Biz bunu düşünürük. İndi sizin də bu yəqin ki, demək olar ki, hal-hazırda B2B işlə, B2B sektorda fəaliyyət göstərən satış adamlarının çoxsunun da ağına bu fikir gəlib ki, əgər Zoom istifadə ediblərsə də təbii ki, bizim də Zoom aktiv istifadə edirik. Düşünürük ki, doğrudan burada da görüş eləmək olar. Zaten indiki dövrdə məcburən görüşlərimizin hamısını biz Zoom-da edirik. Və görürük ki, belə bir çətinlik yoxdur. Yəni burada normal internet olduğu halda söhbət edirsən, müzakirə aparırsan, təklifi buradan göndərə bilirsən, slaydı açıb göstərə bilirsən. Hər şeyi demək olar ki, eləmək olur. Siz necə düşünürsünüz? Yəni biz buna keçməliyik mi, yoxsa yenə də 100% görüşlərimizi üzbəüz eləməliyik? Mən danışa bilərəm. İndi hal-hazırda yəni bizim sektora tələbat olduğuna görə və ehtiyac hələ də duyulduğuna görə bizim bütün görüşlərimiz, korporativ görüşlərimiz hamısı belə Zoom vasitəsi ilə olur. İndi kiminsə Zoom-a girmək imkanı olmadığı halda Skype-lə görüşlərimizi icra edirik və kifayət qədər də çox yaxşı da həm müştərilər tərəfindən qarşılanır, həm çox rahat şəkildə də biz də müştərilərimizi necə deyə itirmirik, onların da təkliflərini dərhal icra etmiş oluruq. Yəni, gələcək üçün... Karantin dövrü üçün bunun zaten alternativi yox. Alternativi Sonradan da əslində biz onu fikirləşirik ki, bunu daha da genişləndirək. Yəni, bəzi hallarda olur ki, çox müştəridir ki, dərhal görüşmək istəyir, bizim həmin gün üçün vaxtımız olmurdu, yaxud arada bir yarım saat olurdu, fikirləşirdi, gedib gəlmək imkanımız olmur. Fikirləşir ki, biz gələcəkdə bunu icra edək, yəni bu davam eləsin bizim üçün. Yəni burada görüşlərimizi deyə bilmərəm ki, 100% hamısını dayandıracaq, sırf hamısını Zoom üzərindən eləyəcək. Həm görüşlər olsun, çünki insan faktoru, yəni biz hələ ki buna tam keçid üçün hazır deyilik, mən belə düşünürəm. Çünki insan insanla görüşəndə, ona tam-tamına yaxın olduğu zaman, yəni B2B satış elədir, bütün emosiyalar, insanın hər bir şey satışa təsir edir. İnanın, amma bir 50-50-yə bizim keçmək belə planımız var ki, çox vacibi böyük proyektlərdə müştəri ilə görüşmək, amma dərhal müştəri istəyirsə ki, müqavilə bağlayıb müəyyən bir xidmətimizdən istifadə eləsə, onu Zoom üzərindən icra edə. Yəni, bizdə 50-50-yə gələcək üçün planlarımız var. Mənim fikrim odur ki, bəli, yəni bu karantin dövrünün olması insanlarda yeni bir ənənəni yaratdı. İnsanlar artıq qəribə baxmırlar. Məsələn, müştəriyə desən ki, gəlin özümdə danışaq, sənə qəribə baxmayacaq. Çünki təsəvvürü var. Özü də məcbur olub iştirak edib, istifadə edib bu proqramdan. Burada artıq müştərini buna cəlb inandırmaq, cəlb eləmək ki, bu yaxşı haldır. Belə bir dərdimiz olmayacaq. Yəni, bu ənənə yarandı, əsası qoyuldu. Amma digər tərəf... uyğunlaşma prosesindən keçdi. Bəli, uyğunlaşmadan keçdi. Bəli, bayaq o dediyim kimi bəzi şirkətlər o qədər bu uyğunlaşacaqlar ki, bu perioda
karantindən sonra da başlayacaqlar da burada satmağa, çünki dərdi yoxdur da. Neysin, neynir geçsin, o qədər arenda pulu versin, kiraya xərci versin, resurslar saxlasın, hələ buradan satır da. Amma digər tərəfdən gəlin belə baxaq da. Yəni, bəzi bizneslər var ki, orada biraz müştərinin toxunuşu olmasa, müştəri məhsulu hiss eləməsə, alış qərarını verməkdə çətinlik çəkir. Məsələn, mən olduğum sektordan misal deyim, mebel sektoru. Mebel elə bir məhsuldur ki, bu günün özündə belə görürsən ki, ümumiyyətlə mən nə qədər bu haqda araşdırmalar eləmişəm, xarici təcrübələrə də baxmışam. Onlayn satışda mebelin satışı o qədər digər sahələr kimi uğurlu deyil. Niyə görə? Çünki müştəri məhsulu seçmək üçün, bəli, bəzi standart məhsullar var ki, hansı ki, o qədər də evimizdə o qədər də böyük əhəmiyyət kəsb etməyən məhsullar var. Məsəl üçün, yataq dəstinlə müqayisədə tutalım ki, nə deyim, jurnal masa, balaca bir jurnal masanı almaq və yaxud da balaca bir kreslonu almaq fərqli-fərqli şeydir. Kreslonu tutalım ki, ala bilərsən onlayn. Amma yataq dəstini almaq üçün kimsə ürək eləsin, o qədər pul versin, gəlsin, onlayn məhsul seçsin ki, bəs göndər. Bu hələ bizdə tam oturuşmayıb. Yəni, onlayn müştəri gəlib məhsulu hiss eləməsə, müştəri gəlib məhsulu görməsə, görəndən sonra gedib evindəki pərdəyə baxmasa, sonra gəlib pərdədən bir kusok gətirib evdə parçasını gətirib mebelin rəngini tutuşdurmasa, sonra gedib polun rəngini seçməsə, patologun rəngini seçməsə, tavanın rəngini seçməsə, alış qərarını verməkdə çətinlik çəkir. Yəni, bu müştəri ilə biz dirənsək ki, gəlin, yox, onlayn mütləq baxmalısınız, almalısınız, nəyəcə satış etdirəcəyik. Bəli, yəni bayaq yenə dediyim kimi ola bilər ki, gələcəkdə, yəni mən inanıram ki, belə şeylər olacaq. Çünki heç vaxt dünya yeniliklər hər zaman olur da, yəni yenilik dayanmır. Elə bir alət, elə bir resurs ortaya çıxar ki, müştəri evində otura-otura, hansısa bir formada mebelin seçimini çox rahat şəkildə edə bilər. Yəni, bilmirəm nə formada ola bilər, amma ki, ola bilər də, yəni elə bir şərait yaranar, və satış artıq tamamilə keçər onlayn. Amma bu günləri, məsələn, mən öz sektorumu deyim ki, bəli, biz bilirik ki, B2B sektorunda görüşməklə satmaq çox rahatdır. Məsəl üçün, siz özünüz də B2B sektorundasınız, müştəri ilə bir nahar süfrəsi ətrafında oturub yemək yiyib danışanda söhbət nə qədər ləzzətli olur, nə qədər onunla çox yaxın bir bağ yaranır. İndi bunu Zoom-da eləmək olmur axı, yəni o ləzzəti dadı duzu Zoom-da yaratmaq. Onu da yazıq. Yəni, ola bilər, məsələn, bu biznesdən də fərqlidir. Bəzi bizneslərdə ola bilər istifadə eləyək ki, siz dediyiniz tərəfdən mən razıyam ki, müştərilərlə daha vaxta qənaət edirsən, bir gündə hər neçə müştərin görüşmək olar. Amma digər tərəfdən ola bilər ki, siz Zoom-la görüşdüyünüz müddətdə sizin rəqibiniz geçsin canlı müştərilə görüşsün. Onun daha çox şansı yaranır. Yenə də bu xidmətdən sektordan sektora fərqlənir. Bəli, bəli, sektordan sektora məncə fərqlənir. Məsələn, mebel sektorunda bəli, biraz çətindir. Yəni, sözün açığı, onlayn satmaq biraz çətindir. Ümumiyyətlə, belə görünür ki, məhsulların dəyəri artdıqca onu onlayn satmaq çətinləşir. Sanki elə görünür. Bəli. Bir burada bir onlayn satışın 4 addımı var da. Bir odur ki, adamları cəlb edirlər öz platformalarına. Məsələn, sayta, ya Instagram sayta, harasa. Harada ki, ikinci addım baş verir. Müştəri məlumatlanır, müştəriyə yaxşı təqdimat olunur. O da artıq istəyir. İstəyəndən sonra növbəti məsələ ödəmə məsələsidir. Ödəmə dəmi onlayn olmalıdır. Bu onlayn ödəmə məsələsi bu üçüncü addım. Dördüncü addımda artıq çatdırma. Məhsulun təhvili. Yəni, bu təhvili üçün özümü gəlib baxmalıdınız. Təhvili almalıdır yerindəcə. Yoxsa elə evinə gətirsən, evinə versələr, onu qani edirdi. Bu dörd məqam var. YouTube-də biraz elə bir son iki məqamı onlayn eləmək çətinləşir. Yəni, onlayn ödəniş almaq, onlayn yəni, saytda girib, baxıb elə orada da ödəniş eləsin. Nə bilim, özü üçün avadanını alsın. Və yaxud da ki, nəsə. Amma bəzi YouTube-lərdə də ola bilər. Məsələn, tutaq ki, mənə ofis ləvazimatı lazımdır. Girirəm mənə təchizat edən şirkətin saytına, oradan baxıram, sifarişimi verdim, getdim. Amma məni razılaşdırana qədər yəqin ki, mənim görüşmələri lazımdır. Görüşü bir dənə okey bağlayırıq, aramızda müqavilə, qiymət, endirim razılaşması falan. Ondan sonra proses kimi, bəli, onu onlayn eləmək olar. Yəni, burada müxtəlif variantlar var. Hər hansı sanki öz biznesinə baxıb, mümkün qədər, yəni, müştəri üçün asanlaşdırılmış bir variant hazırlamaq lazımdır.
Bu sualımız da belə, yəni onlayn nə qədər, yəni mənim əslində bu sualım buydu ki, bütünlüyünü nə qədər onlaynlaşdıra bilərik, hansı mərhələyə qədər onlaynlaşdıra bilərik. O suala da Kusal müəllim cavab verdi. Mən keçim son suallara. Və ümumiyyətlə, yəni əslində bu suala da mənim qədər əvvəllə cavab vermişsiniz. Sizcə bundan sonra ümumiyyətlə B2B hər bir biznes sahəsində, hər bir bazarda bir uğur faktorları var da. Yəni mütləq ki bunlar olmalıdır. Təbii ki B2B-də də bu məsələlər var və Kusal müəllim də öz təlimlərində zaten bilmem falan olaraq danışır ki B2B satışda əsas uğur faktorları nədir. Bir daha belə sual verir. Bundan sonraki dövrdə B2B sektorda əsas uğur faktorları nə olacaq? Şirkətlər üçün, sahibkarlar üçün. Nələri yaxşı eləməlidir? Bax, mənim üçün, B2B biznes üçün, B2B biznesdə məhsuldan da önəmli iki dənə amil var. Bir, yəni məhsulun, hətta şirkətin markası deyim də, şirkətin markasından da önəmli. Məhsulun özündən önəmli iki dənə amil var ki, çox vacib amil. Bir, şirkətin satış adamı, şirkətin satan şəxsi. Bu, olduqca vacib resursdur, çox vacib resursdur, yəni ən vacib resursdur. Satış adamının... Niyə görə? Çünki, bax belə deyim, bəzən B2B ilə B2C-nin əsas fərqlərindən də biri ondan ibarətdir. Yəni, B2B-də sənin adamın satır. Yəni, sən müştərinin qapısını döyürsən, müştəri ilə danışırsan, satırsan. Yəni, müştəri ilə sənin belə deyim, əlaqən yaranmasa, münasibətin yaranmasa, satmaq biraz çətin olur. Satış adamı bu kommunikasiyanı qurmaq üçün, bu əlaqəni qurmaq üçün kifayət qədər bacarıqlı, kifayət qədər ağıllı bir adam olmalıdır. Belə deyim də, hər tərəfdən təchiz olmuş adam olmalıdır. Bu təchiz olmuş dedikdə həm ağıl tərəfdən, həm görüntü baxımından geyim keçim, onun texniki ləvazimatlarıdır, nəqliyyat vasitələridir, əlaqə vasitələridir, kommunikasiya vasitələridir. Yəni, bütün bu imkanlar ona yaxşı təmin olunmalıdır və özü də kifayət qədər bu prosesdən uğur qazana biləcək bir şəxsiyyətə çevrilməlidir. Yəni, bu satış adamı B2B-də çox vacib faktordur. Yəni, bunu mütləq B2B şirkətləri nəzərdə saxlamır. Yaxşı satış adamı şirkətin yaxşı satışı deməkdir. Bu, bir mənalı olaraq belədir. Yəni, bunun əksi yoxdur. Sənin əgər yaxşı satış adamı varsa, yaxşı satanın varsa, yaxşı satışın olacaq deməlidir. Birinci növbədə, ikinci resurs, vacib resurs isə sənin, deməli, sistemindir. Yəni, sənin biznes prosesləri necə idarə olunur? Sənin texniki imkanlarındır. Əgər bu iki resurs, texniki imkan dedikdə həm o bayaq adını çəkdiyim o biznes prosesləri idarə edən sistemdir, şirkət daxili biznes axınını təmin edən sistemlərdir, ERP sistemlər və s. Yəni, bu iki resurs zəifdirsə B2B şirkətlərində, bunların üzərində fokuslanmalı ki, bunları inkişaf etdirsinlər. Yəni, marka dəyəridir, sonra məhsul paketlər necə formada çatdırılacaq, ambarlar harada yerləşməlidir, nə bilim, şirkətin ofisini hara köçürdək, içərisi nə formada bəziyək, reklama nə qədər pul xərcləyək. Bunlar hamısı növbəti mərhələdə gələn şeylərdir. Amma sənin əsas satmalı üçün iki silahın varsa, onlardan biri satış adamıdır, ikinci növbədə onu satış adamını satmaq üçün neyinir? Həmin o resurslardan istifadə edir. Resurslar nədir? Resurslar müştəriyə çıxışlı kommunikasiya vasitəsidir, müştəri ilə kommunikasiyasında istifadə elədiyi imkanlardır və həmin o imkanları şirkətin bazasına götürtməsidir və orada bazanın həmin o məlumatları deməli, istehsal edib son nəticəni hasil eləməsidir, son datanı hasil eləməsidir. Yəni, sənin bu iki resursun yoxdursa, sən düşməlisən bu iki resursun üzərində inkişaf elətdirməsən bunları. Birinci resurs, o dediyim o insan resursu ən vacibi olduğuna görə, insan resursunu inkişaf etdirmək üçün nə eləmək lazımdır? Daim onun üzərində işləmək lazımdır. Məsəl üçün, bizim şirkətlərin rəhbər olaraq ən çox, deməli eləmədiyimiz, bəzən vaxtımızın olmadığı səbəbindən, bəzən
əhval ruhiyyəmizin olmadığı səbəbindən, müxtəlif səbəblərdən biz öz satış komandamızla kommunikasiyanı az edirik. Yəni, satış komandası, satış elə bir sahədir ki, satış motivasiyadır, satış əhval ruhiyyədən gəlir, satış texniki biliklərdən gəlir, satış sənin digər biliklərindən gəlir. Yəni, satış, belə deyim də, motivasiyadan gəlir. Bəzən biz rəhbərlər o komandamızı həmin sahədə belə deyim, inkişaf etdirmirik. Deyirik ki, tələbi qoyuruq qabağına, sən bunu eləməlisən, sən bura çatmalısan, amma o məsələnin digər tərəfləri ki var, onu o hədəfləri vurmaq üçün hansı səviyyəyə gəlməlidir, necə yetişməlidir. Bax, o tərəflərdə biraz elə bir şey ərinirim mi deyim, yoxsa vaxt sərf eləmək istəmirim mi deyim. Bax, həmin o sahəyə vaxt sərf eləmək lazımdır ki, satış adamının həm psixoloji durumu yaxşı olsun, həm motivasiya durumu, həm maddi durumu yaxşı olsun, həm deməli, bu adam ancaq satış haqqında fikirlərsin. Onun satış eləmək üçün görüşəcəyi adamlar, baxın, B2B-də bizim müştərilərimiz kimlərdir? B2B-də bizim müştərilərimiz istənilən halda təcrübəli adamlardır. Ya yaxşı, ali təhsilli adam, təhsili yüksək olan insanlardır, ya da ki, çox böyük təcrübəsi olan, həyat təcrübəsi, biznes təcrübəsi olan insanlardır. Yəni, o insanın qabağına çıxacaq insan necə olmalıdır? Bir təsəvvür eləyin. Yəni, ən azı bir 10 səviyyəsində bir düşünəcək, danışacaq bir insan olmalı. 10 səviyyəsində görəcək bir insan olmalı. Yəni, belə bir komandası olmayan, belə bir kadrları olmayan şirkətlər əlbəttə çətinlik çəkə bilər bu növbəti dövrdə, bazarın balacalaşdığı periodda. Mən təklif edərdim ki, bunun üzərində düşünsünlər. Bir, komandasını inkişaf etdirsinlər, satış adamını inkişaf etdirsinlər. İki, həmin o dediyim informasiya texnologiyalarını inkişaf etdirsinlər. Biznes proseslərini idarə etmək üçün olan sistemlərini inkişaf etdirsinlər. Cəlilxan, əlavəniz varmı? Əlavəmiz elə ancaq Vüsal mənim dediyinə dəstəkdir. Yəni bu dövr üçün həm bu dövr, həm bu dövrdən sonraki vaxtlarda da mütləq əməkdaşların yetişdirilməsi önəmli faktordur. Yəni həm bu dövrdə satışların yəni normala getməsi, həm bundan sonraki durğunluqda tab gətirməsi üçün sənin kifayət qədər professional kadrın olmalıdır. Və eyni zamanda da rəhbər heyətdə təkcə biz deyirik ki, müştərilərlə kommunikasiya olmalıdır, amma bunu da yaddan çıxartmaq lazım deyil ki, müştəri ilə daim ünsiyyətdə olan satış əməkdaşlardır və onların özünün də əhvalı hər zaman yüksək olmalıdır. Bu, rəhbər tərəfindən daim hiss olunmalıdır. Rəhbər daim onları motiva etməlidir, danışmalıdır, ümumi məsələləri birlikdə həll etməyə ilham yaratmalıdır. Bu, çox önəmli faktordur. Çünki müdiriyyət, sahibkar, rəhbər bu çətin periodda satış menecerlərini bazara atır, onlar yəni elə vaxt ola bilər ki, çabalaya bilər, yəni bacarmaya bilər, o şok həyatını yaşaya bilər. Bax, bu periodddan necə çıxmaq lazımdır? Yəni, bir şirkəti uğur gətirən məhz onun əməkdaşlarıdır. Əməkdaşla deyəndə satış menecerləridir ki, hansı ki, daim ünsiyyətdədir və şirkətə kifayət qədər də pul gətirən tərəflərdir. Onlarla daim işləməkdir. Və eyni zamanda hər hansı bir məhsulu varsa, hər hansı bir xidməti varsa, bunu mükəmməlləşdirmək üzərində müəyyən dərəcədə vaxt ayırsa, həm boşluq, bu indi zaman var da, həm boşluğunu fikirləşməyə, həm bazarda nəyə çox tələbat var. Əvvəllər sahibkarlar nəyə fikirləşir? Çox qazanc qazanım. Amma indi daha çox fikirləşməli ki, müştəriyə nə edim ki, müştəri daha çox faydalansın ki, bugün gəlsin mənə müraciət eləsin. Bax, bunlar ona uğur, gələcəkdə uğur gətirəcək. Yəni, özümün qazancı yox, artıq hamını fikirləşmək ona uğur gətirəcək. Dostlar, təşəkkür edirəm sizə. Çox maraqlı söhbət oldu, faydalı söhbət oldu. Auditoriyamda sualların cavablandırdıq. Mən hər birinizə uğurlar arzu edirəm. Təşəkkür edirəm. Həm sizə, həm Cəlilə xanım sizə. Çox sağ olun. Və inanıram ki, biz cəmiyyə olaraq, şirkətlər olaraq, bizneslər olaraq həqiqətən də güclənib çıxacağıq bu dövrdən və Azərbaycan iqtisadiyyatı daha uğurlu bir dönəmə qədəm qoyacaq. Sağ olun, vaxt ayırdınız. Qoşuldunuz canlı yayıma. İnşallah növbəti canlı yayımlarda görüşərik. Çox sağ olun. Çox sağ olun. Mən izləyicilərimizə də təşəkkür eləmək istəyirəm və bildirmək istəyirəm ki, bizim canlı yayımlarımız davam edir. Eyni zamanda bizim Satqrup səhifəsində elanlara diqqət edin. Çünki biz demək olar ki, hər həftə ödənişsiz webinarlar da edirik ki, heç bir ödəniş eləmədən bu webinarlara qoşulub
təlimlənmək, məlumatlanmaq imkanı da ola bilər. Canlı yayınlarımız davamlı olacaq. Bundan savayı ödənişli işlərimiz də var bizim. Hal-hazırda SAP Group onlayn olaraq təlimləri, kursları həyata keçirdi. Bu dəqiqə bizdə praktik satış kursu, sosial media marketing kursu, korporativ satış kursu həyata keçirilir və qarşıda idarə etmə kursu gözlənilir. Bu barədə məlumatlar da bizim səhifəmizdə var və bu kurslardan da indiki dövrdə, hələ əgər karantin deyilsə, karantin dövründə faydalanmaq olar. Sağ olun, hamıya uğurlar. Çox sağ olun, çox sağ olun. Mən bir şey qeyd eləmək istəyirəm. Maşallah, SAT Group da bu karantin dövründən çox gözəl şəkildə istifadə edir. Sakit dayanmırsınız. Çox böyük aktivlik göstərirsiniz, yəni izləyirik sizi. Məncə şirkətlər sizdən belə faydalanmalıdır, götürməlidir ki, bəs hansı formada belə aktivliklər edirsiniz. Yəni dayanmırsınız. Sizə gələcək işlərinizdə uğurlar arzulayıram. Yəni çox sağ olun ki, belə bazarda şeydə saxlayırsınız da, elə deyim, məlumatda saxlayırsınız, dəstək göstərirsiniz. Çox sağ olun. Çox sağ olun, sağ olun. Təşəkkür edirəm. Azad, mənim təşəkkür edirəm. Çox xoş oldu görüşmək. Çox sağ olun. Mənə elə gəlir ki, karantin dövründə ən çox vaxtımızı səmərəli istifadə etmək üçün elə belə görüşlər, belə webinarlar hamımıza çox yaxşı təsir elədi. Təşəkkür edirəm, minnətdaram. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun.